Hafta içi beş gün efirdə, o yenə sizinlə. Həm maraq, həm də həyəcan var onun özündə. Ən fərqli kanalımız MTV-də. Hər şey fərqli olacaq tarixin bir günündə. Helios Klinikin baş sponsorluğu, Tarz Mebel, Elnara Canlı Beauty Mərkəzinin xüsusi sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, sonsuzluq uzmanı Olcay Turqut, Qüsursuz Nitq və Psixologiya Mərkəzi, androloq-uroloq Elnur Hüseynov, Aid Xaricdə Təhsil Mərkəzi, Safir Cevaları, tarixin bir günü başladı. Thank you.
Şükürəm, görüşəcəyəm hamınızla. Hər vaxtınız xeyir olsun, həftəmiz uğurlu olsun inşallah. Biz də MTV Azərbaycan olaraq saat 12:00-da canlı efirimizi başlamışıq. Bu həftə hər birimizə uğurlu olsun, çünki bu həftə bizim dostumuzun da ad günü olacaq. Çox saylı günlər qalıb. Ayın 13-ü bizim dostumuz Pərviz'in, amma Pərviz kimi tanıyırıq, onun ad günüdür. Hamımız orada olacaq. Bir dəfə toy eləyək dündə. Neçə nəfər qonağın var? 250 nəfər. Ay qardaş, mən 21 ildən çox show biznesim. Mən hələ 250 nəfər siyahı tapa bilmirəm ki, ad günümə adam çağırım. Mən tanışlarımın hamısı show biznesdən deyil. Məndə də elədir, amma onlar çoxsu kameralara görə gəlmirlər orada. Deyirlər, pul göndərir ki, amma mən böyük ad günə deyirəm, çünki 45 yaşım olacaq. Bir zəhmət elə də. Görə, bir zəhmət elə də böyük ad günə. Eləyirəm də. Səndən bir həftə sonra gəlim, sən ad günü görüm, kimləri çağırmamışam. Onları da oradan çağırtdırım. Amma bugün çox sevdiyim ifaçılar, dostum Pərviz buradadır. Mehinin xətrini dünyalarcan istəyirəm. Lətfə mənim ürəyimdir. Lətfəyə son günlər baxıram. Deyirəm ki, Lətfə də oradan da hər zaman kimi öz ampulasında. Necə deyim, həmişə də belə baxımlı ol. Bay Latsi-dən heç də gətirməmsən mənə bugün? Yığmışam, onu hamısını göndərəcəm, çünki onu artıq özümüz gətirəməmiş. Sağ ad günəm şampun sat göndərməyəm. Yox. Şampunları satın pulunu göndərəm. O gündəli hədiyədir. Bilirəm. Və Samir, mənim üçün Samir doğrudan da gənclər var ki, onlar ifaçı kimi gedirlər. Samir Bəkin Vagif Gərayzadənin triosundan çıxan və Vagif Gərayzadə məktəbindən ən çox gündəmdə qala biləcək istəsə də, gündəmdən uzaq olan, amma sənətinə heç bir kəs söz deyə bilməyəcək ifaçıdır. Mən Samiri illərlə tanıyıram, nə bilim, bəlkə 17-18 il tanıyıram və xoş gəlməsə verişmə, nə yaxşıdır, zevkləri 3-cü sezondur burada veriş aparırım, heç vaxt gəlməmsə verişmə. Amma düşünürəm ki, sən efirdə olmalısın, Samir. Çünki sən bugün olmayanda, lələ oyunlar efirə çıxanda və insanlar, bilsən necədir, insanlar elə başa düşür ki, bax, televiziya tamaşaçıları hər gün efirdə eyni müğənini oradan bura görəndə düşünürlər ki, deməli, dünya onların üstündə qurulub, ona görə onlar gəlirlər. Elə düşünür, valla, cəmaat elə düşünür, o gün mənə bir tamaşaçı zəng vurub. Mənə deyir ki, darıxırıq efirdə, biz deyirəm, kimləri dəvət edirik? Birdən belə edirik, Flora xanım Kərimovan, deyirəm, Flora xanım səhnəyə az çıxır. Onda Şəbnəm deyir, Qəhrəmanovan çağırın, Türkan, onlar da bizim dostlarımızdır. Gördünüz fərqi? Deyir, biz darıxırıq, biz qalmaqal olsun filan. Cəmaat bizi qınıyırdı ki, sosial verilişlərdə, nə bilim, ailə problemi olmasın, o lələyin ekspertlər olmasın. İndi onları çıxardılar efirlərdən, insanlar darıxırlar. Deməli, günah burada kimdədir? Günah yenidə bəzi televiziya tamaşaçılarındadır ki, buna elələr xoş gəlmişsən, Samir. Xoş günün olsun, hər kəsi salamlayıram, dostları salamlayıram, hər birinizi xoş gördük deyirəm. Nəhayət ki, gəlib çıxdım toliq. Nəhayət ki. Nəhayət. Həmşə efirlərdə ol, çünki sənə danışacaq sözün də var, sənətin də var. Xətrivi də bilirsin ki, dünyalarcan çox istəyirəm. Bugün yeniliyinlə gəlmişsən, çünki hər Samiri tanıyanlar tanıyır, deyir və sənətinə bəlli olanlar bilir və bizim tərəfdaşlarımız var, hansılar ki, doğrudan da bugün tip sayəsində peşəkarlığı ilə seçilirlər və Helios klinikası bu günləri Azərbaycanda yeniliklər gətirir və Azərbaycanda bugünə qədər olmayan bir otel tipli bir xəstəxana olacaq. Yəni, otel tipli bir var, hospitallarda gedirsə əməl üçün xəstə, amma bu otel tipli olacaq və bu günləri Helios klinikasında çalışan bütün həkimlər demək olar ki, çox peşəkardırlar. Həm dincəlirsən, həm müalicə alırsan. Həm müalicə. Misal üçün, mən bugün fikirləşdim ki, verilişdən sonra gedim Məhəmməd doktorun yanına. Çünki niyə? Mənim ucaq skaliozum, mənim əsəbləşir. Ucaq fikirləşdim ki, damarlarım nəsə sıxılır. Düz MRT olmuşam. Deyirlər, heç bir şey yoxdur, amma orada masaj var, aparatlar var. Ona görə o günləri dostumuz Sabir də orada görəndə. Heç ondan başqa da baxıram, idmançılar da çox sağ ol, deyirlər. Bu günləri bizim verilişimizdə doğrudan da hər həftənin birinci günləri. Məhəmməd doktorlu peşəkar bizim uzman fizioterapeutimiz. Həftənin dördüncü günləri isə peşəkar nevroloqumuz və bildiyimə görə Helios klinikasının baş həkimi Yeganə xanım Rəşidov olur. Xoş gəlmişsiniz, doktor. Çox sağ olun, mən də sizləri, qonaqlarımızı salamlayıram. Əkran başından baxan tamaşaçıları salamlayıram. Keçəndə bir doktorla çox danışmışam. Deyir, həkimlikdən başqa hər şeydən mənə danışdın. Amma bir dənə sual da verim də, doktor. Siz də gündə səhər 20 dənə yumurtanın ağını yiyirsiniz? Ya, mən 20 dənə yiyəmirəm, 10 dənə yiyin. O Pərviz var, bizim dostumuz Qasımov. Pərviz yesin. Bura gələndə bir kəsdə yumurta gətirir özü ilə. Pərviz gördünüz də, dünən də getdi, Averal çempion oldu. Və çempion, təbrik edirəm. Təbrik edirik Pərvizi də buradan. Təbrik edirik də oradan, Pərviz dostumuzdur. Tək Pərviz yox, bütün komanda, Azərbaycan, Avropada birinci yerə.
Pərviz oldu, Rauf oldu. Orada birinciliyi qazananların 90%-ı xəstələrin. Amma niyə Hidayət keçən dəfə birinciliyi qazandı? Hidayət bu dəfə qatılmamışdı. Bilirəm, keçən dəfə birinci oldu ona görə. Və Kamil Zeynalı da Azərbaycan üzrə qazandı. Bəli, bu dəfə təbrik edirəm. Belə bir yarışa qatılmaq istəmişsiniz, doktor? Yox, heç, mən baxdım yox. Mən onları hazırlayıb göndərirəm də. Siz onları hazırlayırsınız? Yəni xəstələnəndə, zədələr alanda onların oradakı uşaqların hamısını birbaşa müraciət elədiyi adam mən. Xoş gəlmisiniz. Sağ ol, və mənim verilişimin zövqlü evlərin ayrılmaz bir məkanı olan Tarz Mebildir. Buradan Könül xanımı da salamlayıram və bizim Tarz Mebilin peşəkar, necə deyim sizə, satış üzrə meneceri Şəkər xanım, adı bu düzdür, bu dəfə şişəyi demədim sənə. Şişəyi də buradan salamlayıram. Xoş gəlmişsən. Çox sağ olun, İşləriniz avanda olsun. Təşəkkürlər, çox sağ olun. Çox gözəl mebillərimiz var. İnşallah ailə quranda, evlənəndə xanıma deyərsən, Tarzdan gedin mebillər az. Olar. Və qızıl almaq istəsən əgər, bizim də bir partnerimiz var. O da ki, bizim Safir Cevheri Zinət Əşyaları mağazının satış təmsilçisi Səma Zamanova. Xoş gəlmişsiniz. Xoş gəldim. Və Pərviz, səni təqdim etmədim. Bu edim, biləsiniz ki, Pərvizi bəzən bir çox jurnalistlər qısqanırlar və Pərviz bugün media özü maraqlıdır. Və onun bir statusunu oxudum 2 gün bundan qabaq. Dedi ki, qaçıb müğənnilərlə şəkil çəkdirməyə edirin ki, müğənnilərlə dostluq edin ki, onlar sizlə şəkil çəkdirsinlər və sabahları sizə müğənnilə zəng edib xox gəlməsin bir şey yazanda misal üçün də. Çünki jurnalistika cəsarət tələb edir, necə ki, aparıcılar kimi. Amma maalesef ki, bugünləri bəzi efirə müğənnilər çıxırlar, onlar öz təqdimatlarını yazırlar aparıcılar üçün ki, məni belə təqdim elə, məni belə elə, hətta mənə belə suallar ver. Və o aparıcılara demək istəyirəm ki, içində dostlarımız da var, düzdür. Birdən onlar paxıllıq edirlər ki, mən o müğənniləri efirmə dəvət edəmirəm. Mən 8 ildə televiziya məkanındayım, bir dəfə də o müğənniləri, o dediyim o bəzi müğənniləri dəvət edəməmişəm. Çünki Samir həm söhbət kimi mənə maraqsızdırlar. Yəni, mən oyun oturum burada nə danışım, o adamdan o qədər özündən razıdır. O deyir ki, əvəz olunmaz, nə bilim nə. Yəni, əvəz olunmaz məncə Allahdır da, məncə bu. Düzdürmü Samir? Hər şey əvəz tapılır da. Bir valideynlərimiz əvəz olunmur. Bir də Allaha qurban olma, Allah əvəz olunmazdır. Və bizim olayımızın baş redaktoru, özü olay yaradan, doğrudan da etdiyi montajlarını bir gün mənə də montaj edib göndərmişdi. O qədər xoşuma gəldi ki, düzdür, başı bəlalı. Məncə bu, bəlkə boşa düşmək də yaxşıdır. Yox, yaxşıdır. Hər şeydən bir dərs çıxarsan. Artıq nələrə toxunmalısan, nələrə toxunmamalısan, nələr insanlarda əks təsir göstərir, bunların hamısını yaxşı bilirsən. Peşman olmursan bəzən bir sahə ilə bağlı? Yox, peşman olmuram. Bugün səni peşman eləyərəm. Sənə bir suallar verirəm ki, mən problem yoxdur, mən suallardan qorxan olmadım. Bilirəm. Xoş gəlmişsən Pərviz sən də. Və mən bayaq salamlamamı unutdum. Mənim dostum, illərin peşəkar ifadçısı Asif Natikoğlu da xoş gəlmişsiniz uşaqlarla yavaş-yavaş. O bəzi devlət müəssisələrində Sakraşin yüçür, sən də musiq işə yavaş-yavaş azaldırsan, görürəm, büdcəyə qənaət edirsən, yoxsa nə edirsən? Niyə azaldırmışsan? Saz gəlib, yox, saz bunlar. Bunlar təzətdə gəlirlər üçü. Birisindən bax, armon çıxacaq aradan, o birisi Nağaroji çıxdı. Toylar başlayıb, qaçırlar. Əbi yox. Məhərrəmliyə deyəcək spora gəlim, onda deyəcəm, salam, ey, salam. Gəlin, vaxtı uzatmadan mənim gözəl səsliyim. Doğrudan da onun bir mahnısı var. Onu oxuyarsan da, aşkı. Vermirsən ora. Bugün verməmişsən. Bir dənə Zümrüt xanım, aşkı tapmaq olar, başqa mahnı vermişsən. Gəlin, onda verdiyi mahnını meyindən alaq. Ondan sonra yeni mahnısına da keçəcək. Aşkı da bugün oxuyacaq. Buyur, gəl, səndən bir ifə alaq. Bağırsam nə olacaq ki? Qəlbimin səsini duymursan, san Hər şeyi uydursan da Bağırsam nə olacaq ki? Qəlbimin səsini duymursan, san Hər şeyi uydursan da Nə olar sus Bircə kəlmə daha demə
bilirəm dözə bilmədiyini. Mənə baxışın göstərir ürəyini, sevgin deyil sözlərinlə eyni. Bunu bilə-bilə gözlədim nə xeyri, bağırsam nə olacaq ki, qəlbimin səsini duyur. Başda sus deyirsəm, eyim susaq da. Mahnının sözlərində bir ifadə var. Bir kəlmə deyil sus, hə? Düz dedim də. Bəli, bəli. Samir, bugün bir kəlmə deyib aləmi bir-birinə qatan müğənnilər olduğuna görə mi düşünürsən ki, bugün televiziyalarda az görünürsən? Çünki bugünləri bax, sən efirdə oturursunuz, hamınız deyil. Lətfə də, mehin də, hamımız da, hamımız. Baxırıq ki, müğənnilər çıxır bugün sənətdən çox. Şəxsi həyatlarını müzakirə edirlər. Nəm, ərə getdim, ərim mənə maşın aldı, uşaq doğdum. Yəni, bu primitiv bir şeylərdir. Yəni, bugün, mən bas səhər bugünləri ilk dəfə idi Azərbaycan kanallarına baxmadım. TV8-ə baxdım. Gördüm, elə mehribancasına saytlarla əməkdaşlıq edir. Misal üçün, hansısa sayt xəbər qoyub, üstündə logosu qalıb. Onu blur eləməyiblər. Elə də veriblər efirə, müzakirə edirlər Məhəmmədə Ərbili, közündən 30 yaş balaca qızdan ailə həyatı qurub. Bu, normal baxırlar. Amma bugün bizim müğənnilərin bir çoxları ifrat dərəcədə evin içini bayra qoyurlar. Bunu səni uzaqlaşdırır efirlərdən? Təkcə o deyil, düzünü deyəcəm. Demək ki, mən düşünürəm ki, o insanlar, o ifaçılar, məncə bilirlər ki, gündəmdə öz o mahnıları ilə çox qalmayacaqlar. Onun üçün də düşünürlər ki, baxın, fikir verin, bir az gündəmdən düşən kimi başlayırlar ailələrini efirlərə gətirməyə, onları gündəm etməyə, onunla tək ki, müzakirə olsun. Səbəb olsun müzakirəyə. Bunun üçün onlar bu efirdə qalacaqlar. Belə düşünürlər. Lətfə ortaya qoyub hərlisdəm. Deməli, Samir, bax, Lətfə neçə vaxtı efirlərdə yox idi. Bugün bayır görünür ki, çox çəki atıb. Lətfə istəsəydi, bu ilə də gündəmdə qalardı Pərviz və deyərdi ki, əməliyyat eləmişəm, ya da nəm diyetini arıqlamışam. Amma Lətfə bunu etmədi də. Ona görə keçirsiniz üç pəncərəyə. Bismillah, keçək. Bugün Lətfə bunu etmədi, amma istəsəydi, bütün kanallara çıxardı. Hətta sən də onun dostusan, yazdırardı. Bunu etmədi Lətfə. Bunu etməməyinin səbəbi nədir, Lətfə? Buna lüzum görmədimmi, yoxsa necə? Əslində, buna bəli, lüzum görmədim. Çünki bu bir proses idi məndə. Yəni, istəyirdim arıqlamaq. Bu bir wow, bir xəbər deyil deyə düşündüm. Amma düzdür, insanlara maraqlıdır. Ümumiyyətcə, insanlara hər zaman gündəmdə və yaxud sənətdə olan insanların evləri də maraqlıdır, evin içi də maraqlıdır, hər şey maraqlıdır. Baxın, biz nə qədər desəkdir ki, onlara maraqlı deyil, amma nədir, zəmrub deyilər ki, bir az qalmaqal olsaydı maraqlılardır. Bu, bizim ümumiyyətcə xəsiyyətimizdə var. Biz xoşduruq qonşularımızla da bunu müzakirə eləyək, evdəkilərimizlə də. Təzə xəbər var, bəli, təzə xəbər var, nə var, nə yoxdur. Amma təbii ki, bir az bunlardan mən özüm uzağam. Amma elə olur ki, sağ olsun dostlarımız yazırlar, bozurlar, çizirlər. Kimsə müğənnilərdən deyir ki, məsəl üçün mənim heç kimlə işim yoxdur, amma bir baxıram ki, mənə efirdən mesajlar göndərlər ki, güya diyetlə arıqlayan, mən haradasa bir ildən çox efirdə olmadım, biraz uzaqlaşdım, başım qarışıq idi, çünki çox məsuliyyətli bir işləmdə məşğuluq, eyni zamanda insanların sağlığı söz konusudur. Amma baxıram, oradan da mənə söz atılır, mən deyirəm, ay nə gözəl. Demək ki, qıcıqlandırırıq. Lətfə deyir ki, dostlarımız yazırlar pozulur. Lətfə sənə bu günəcən zəng vurub deyib ki, filan mənim yazımı poz günən, yoxsa deməyib buna görə? Yox, deməyib, heç atmayıb ki, nəsə yaz deyə də atmayıb. Yəni, hətta mən bu yaxınlarda fotosesiyası olmuşdu, məndə yox idi. Bizim Zəhrəyə yazdım ki, axşamaza Lətfənin fotolarını at mənə keyfiyyətli formada mən də verim də. Yəni,
diqqətdən qaçırmıram. Yox, yəni lətfə sənəti var da, məsələ odur. Lətfə əvvəl gələndə gündəmə sənəti ilə gəlir. Mən indiyə kim görməmişəm ki, o şəxsi həyatla filan. Ola bilər hansısa verilişdə sual versinlər. Bu normaldır. Yox, məncə yəni, lətfə şəxsi həyatını çox sizə heç bildirməz ki, ondan yazarsız ağıllı qadındır. Onu deyirəm də. Mehin də ağıllı qadındır bu barədə. Amma Pərviz, bax bu geyim, yəni bu cür arıqlamaq bu gündəm idi əslində. Bir lifrlərdə görüb. Niyə yazmadınız bu haqda? Yazmışıq. Yox, bir de sən yazmışsın. Yəni, ümumi yazılmadı, yəni gözə çarpmadı. İndi mən səni izləyirəm deyə bilirəm yazmışsın. Var, jurnalistikada hal-hazırda elə bir ki, xüsusi bir moda düşüb, ərincəklik modası. Hamı istəyir ki, hazır, veriliş gedir, hə, hazır Tolkien verilişinin, hazır kəsib açısından kopyalayım, qoyum ora. İnsanlar özünü əziyyətə vermək istəmir. 2-3 nəfər var, İsa işləyir, İsa özün xəbərlər yazır. Şon Yusə. Zəhra yazır, axşam azanda nəsə xəbər istehsal edir. Bir də bizim olay xəbər istehsal edir. Qalan demək olar ki, hamı kopyalayır. Bir də bizim media Ya Rəşad çox yaxşı işləyir. Yəni. Hə, Rəşad doğrudan, amma jurnalist deyildi o bildiyimə görə. Yox, jurnalistdir. Yox, jurnalistikanı bitirib. Jurnalistikanı bitirib bitirməməyini bilmirəm, mən də bitirməmişəm. Yox, mən də jurnalistikanı bitirməmişəm. İşini yaxşı yerinə yetirir deyə, yəni yaxşı işləyir. Mehini göstərin, qoyub iki pəncərə qalsın. Bax, Mehin bu yaxınlarda da klip çəkdirdi. Maraqlı. Sən, Samir, Mehinin sənətinə bələdsən də ki, dostumuzsuz. Niyə Mehin amma illərlə bu sənəti içində saxlayırdı? Və Mehini mən Heydər Əliyev sarayında rejissor kimi gördüm, aparıcı kimi gördüm. Amma son bu 2 ildə, 3 ildə müğənniliyə başladı Mehin. Niyə Mehin belə oldu? Niyə belə oldu? Çünki bunu mən bütün efirlərdə bu sualı mənə verirlər. Bir müddət təhsilimə vaxtardığıma görə. Mən o efirlərə baxmamışam sən olanda, ona görə bu sualı mən verirəm. Canım, o bir efirlərlə məni... Təhsilimə başım qarışdı. Mən ilk dəfə efirə çıxanda 2009-cu ildə, 15 il bundan əvvəl, 9-cu sinifdə oxuyurdum. Xalq ulusunda 3-cü yer layiq görüldüm. 3-cü yerdən sonra təhsilimi başladım, üzərinə düşməyə məktəbi bitirdim, Bakı Musiqi Akademiyasını bitirdim. Belə-belə 6 il filan oradan getdi. Daha sonra dövlət içində çalışdım. Yəni, kariyerama başım qarışdı, necə deyərlər. Məncə, insan sadəcə sənət adamıdır. Nə vaxt başlayacaq, o onun içindən gələcək. Gec olmaz mı? Yox, niyə gec olsun? Meydanı bıraxdı, meydanı bıraxdınız misal üçün də. Lətfəni indi bəlkə indi doktor burada görür, amma tanıyır. Lətfənin sabadı var, filarmoniyanın solistidir. Yəni, Lətfə tam başqa bir abu havanın müğənnisidir. Yəni, sırf müğənniliyi ilə, opera müğənnisliyi ilə başlayıb, filarmoniyada konserti olub. Yəni, amma tamaşaçı bəlkə tanımır. Deyir, bu qadın elə belə tanınırdı, amma doğrudan bu sabadı var. Meyin, sən peşman deyirsən kimi gec gəldin. Samir deyir ya, haçan istəyirsən. Samir öz yerini elə adamlara verdi ki, amma Samirin yeri həmişə görünür ha. Yəni, onun öz yeri var. Çünki, bəli, verməm sən heç kimə. Yox, təbii. Buyur. Bir ara sözün açığı peşman edim ki, yaş ötür, vaxt gedir, gələ bir balaca tez başlayardım. Amma bir məsələ də var. Mən əgər biraz tez başlasaydım, belə başlamayacaqdım. Başqa cür başlayacaqdım. Yəni, indiki mövqeyimdən, indiki dünya görüşümdən və indiki planlarımdan çox razıyam. Ona görə yaxşı ki, elə indi başladım. Gec olsun, gec olsun. Mehin maraqlıdır tamaşaçılara. Lətfə çox maraqlıdır. Mən Lətfənin storylərdə günaydınlar, günaydınlar. Kofimi o gün də batısını soxub qardiroba. Bir dənə də 2 tay zonitiki verib onun əlinə orada. Tutub o 2 tay zonitikini orada. Mən baxıram, izləmədiyim adamı demək. Kim maraqlıdır sən? Nura heç şey eləməsin, heç mahnı oxumasın. Geçsin bir dənə yolda, bir dənə nəmin görsün, kanalizasiya lüku açıldı. Nura ondan yazacaq. Nura ondan yazacaq, bu gündəm olacaq. Bu Nuranın bir flip. Məsələn, həkimdir də. Həkimdən çox yolda bəlkə deməsə ki, həkiməm deyəcəklər, idmançıdır belə ilə. Amma Nuranın ifaçılığından çox onun sosial durumu maraqlıdır, statusları maraqlıdır. Səncə, burada olan qonaqlardan Samiri qoyaq qırağa, bəydi o heç. Bu xanımlardan ən çox hansı maraqlıdır bugün? Pərviz işə saldınız. Mediatikdir yəni. Mediatik. Ən çox mediatik. Təbii ki, belə Mehin dostum olsa da, Lətfə haqqında daha çox xəbər yazılır. Çünki davamlı olaraq neçə ildir bu sənətdədir də. Mehin biraz çəkildiyini görür. Nənəsinin brilliantlarından tutulmuş da. Taxmışam, gəlmişəm. Mehin biraz yeni gəldiyi üçün artıq yeni-yeni mediada maraq yaranmağa başlayıb. Çünki onun dövründəki jurnalistlər artıq, belə deyim, çoxu işləmir, eləmir deyə çoxu. Ona görə yeni-yeni jurnalistlərlə də yeni münasibət qurur. Artıq hamı indi-indi yazmalar. Sən bundan qabaq Mehim mənim verilişimdə olanda Mehimin açıqlamasını gördün. Nazim, bizim istedadlı bəstəkar dostumuz Nazim, Hacı Nazimi salamlayırıq. Fikirlər bildirdi, hissi göstərdim burada. Bugün sizə də göstərəcəyim müğənnilər. Onlar haqqında fikir bildirəcəyik. Əlaqsız da sən. Hiss haqqında dedi ki, peşəkar ifaçıdır. Mehin onun sözünə
dedi ki, peşəkar ifaçıdır, gənc ifaçıdır, amma peşəkarlıq başqa şeydir. Yəni əslində bu bir cəsarətli bir, çünki o peşəkar o bilirsən nəyi nəzərdə tutmaq istədi. Səncə bu gün onun sözündə həqiqət var mı? Çünki his bax mənim çox istədiyim xanımdır. Əziyyətlə bura gəlib. Amma his bu gün mediada yoxdur. Axırıncı oxuduğu iki mahnılar da gündəm olmayıb. Yo, Mehin musiqidən daha çox biliklidir deyə, mənim musiqi savadım onun qədər deyil deyə, o daha dərindən bilir, yəqin o deyirsə belədir. O deyirsə belədir, onda belə də olar. Buyur, doktorum. Əsif ki, bilə bilərsiniz da, xanımlar, elə bilə oturmayın. Peşəkarlıqla tanınmışlığı insanlar qarışdırır. Kimsə tanınırsa, cəmaat elə düşünür ki, peşəkardır. Peşəkar olmaq tamam başqa bir şeydir. Mən sizə seç, bu musiqi sahəsindən yox. Ölkədə o qədər sahədən həkim adı çəkirəm ki, onu tanımırsınız. Amma ortada tanınanlar onun bəlkə də belə deyək, əlinə belə su tökə bilməz. Bax, amma o həkimlərin adı heçəndə yox. Siz efirlərə çıxmırsınız. Yeganə bizim verişimiz oldu ki, bura gəlirsiniz. Çünki Helios Klinikası bizim baş sponsorumuzdur. Amma maşallah işimiz var. Amma o demək deyirdi ki, çıxan həkimlərin işi yoxdur. Bilirsiniz, onların da var. Tarix müəllim, niyə çıxmırsan? Mən keçən dəfə də buna toxundum. Məsələn, bugün ölkədə həkim adı ilə çıxıb danışıb, uzman adı ilə danışanlar gedib Türkiyədəki dənə Türk kafesi içib gəlib Azərbaycan olub uzman. Bu günləri, məsələn, az öncə dediyiniz bax o xanım haqqında. Məsələn, mən o xanımın özünü çox dinləyirəm. Kimi? Həqiqətən, hissin, mahnılarına da qulaq atıram. Mən də hissi çox istəyirəm, baxın. Mən səsini də bəyənirəm, amma mən xanımın dediyinə də qatırıram. Peşəkarlıq tamam başqa bir şeydir. Yo, yəni, sevilən müğənni olmaq başqa bir şeydir. Məşhur ifaçıdır, məşhur mahnıları var, kütləsi var. Bugün musiqili prodüserlərin musiqili prodüserlər Azərbaycanın kimdir? Vaqif Gəlayzadə, Asif Kərimov, Yalçın, Rəşad Haşimov, bu üçü, amma prodüserlər Yalçındır, Tünzələ xanımın, Nigardır, Kənan Bayramovdır, mənəm, Anar Mədətovdır, vaxtında Namiq Qafarov olub, Mədinə xanım olub. Bizdə amma cəmatları səhv salırlar. Maks Fadiyev, musiqili prodüser, İqir Kurtoy musiqili pulu var. Samir, Azərbaycan niyə Maks Fadiyev yoxdur? Yəni, Vaqif Gəlayzadə var idi, onu qoyduq, yox. İndi ki, yoxdur, Vaqif mənim daha heç kimdən işləmir, heç kimdə istehsalat yoxdur, yəni, deyənib. Zamana dəyişib. İndi hər kəs, mən düşünürəm, daha çox egoist olub, hər kəs özünü düşünür və heç kim, insanlar artıq o qədər dəyişib ki, hətta o tələbələrdən belə həmən o bəstəkarlar qorxurlar. Tamaşaçılarımıza bugün bu sualı vermək istəyirəm ki, müğənni efirə tez-tez görünəndə xoş olur, yoxsa darıxanda? Yəni, müğənni bir ara fasilə verir, yeni işlərlə gəlir. 012-404-84-24 bizim efirimizdir. Gəlin, Samirdən bir mahnı alaq, sonra söhbətlərimiz davam edəcək. Amma təzə mahnısı hələ oxumayacaq. Onu üçüncü hissəsiz oxuyacaq. Buyur. Mənim
istirab çəkirəm, ürəyimsə sev deyil. Sevənlərin eşqindən çox nəğmələr oxundu, sənə yazdığım roman ürəklərə toxundu. Baş sponsoru Helios Klinik'te. Helios Klinik olarak peşəkar heyətimizlə sizə yüksək səviyyədə tibbi xidmət göstərmək əsas prioritetimizdir. Hər bir pasiyentə individual yanaşmanı əsas götürür. Ən son texnologiyadan istifadə edərək təsirli və müasir müalicə üsullarını tətbiq edirik. Klinikamızda nevrologiya, travmatologiya, fizioterapiya və reabilitasiya, stomatologiya, endokrinologiya, laborator xidmətlər yüksək peşəkarlar tərəfindən həyata keçirilir. Hədəfimiz tibbi xidmət sahəsində öndə olmaqdır. Sağlam sabahlara birgə addımlamaq üçün yanınızdayıq. Helios Klinik, sağlamlıqdakı günəş kimi. Verişimizin xüsusi sponsoru Tars Mebil Evidir. Türkiyənin məşhur brendləri ilə əməkdaşlıq edən Tars Mebil Evi artıq sizin xidmətinizdədir. Tars Mebil Evi öndə olan brend məhsullarınıza zəngindir. Tars Mebil Evində 2024-cü ilin sərgilərindən seçilmiş ekskluziv modellər evinizdə dəbli və fərqli görüntü yaradacaq. Mebil Evində klassik, avantgard, modern, loft üslubu, hər cür qonaq, yataq, yumuşaq mebil dəstləri də var. Biz marka qiymətləri deyil, real qiymətlər edirik. Evinizin tarzını bizimlə qurun. Əlaqə nömrəsi 055-481-0909 Nizami rayonu Babək prospekti 41A. Kosmetologiya sahəsində tanınan, bu sahədə bir çox uğurlara imza atan Elnara Canlı Beauty Mərkəzi şəhərin tam mərkəzində yerləşir. Gözəllik mərkəzi peşəkar ixtisaslaşmış işçi kolleksivi ilə xanımlara yüksək səviyyədə xidmət göstərir. Mərkəzdə heç bir əməliyyata ehtiyac olmadan 4-6 ay effektli botoks və badam göz proseduru həyata keçirilir. Üzdə qara nöqtələrin, sızanaq yerlərinin təmizlənməsi, misir baxımı, karbon peeling, 5 nöqtə möcüzəsi, dolğular, mezolar, biolar, müasir texnologiyalarla mərkəzdə icra olunur. Qeyd edək ki, Elnara Canlı Rauf Denktaş Universitesi Medical Estetisyenlik Botoks və Dolğu uzmanıdır. Ünvan Salatın Əskərova 64, Nizami metrosunun arxası 050-899-8991. Mən Müşfiqin yanında qalaram. Sənin xətirbə qalaram Müşfiqin yanında bugün. Şəkər, Samir Cavadzadənin mahnılarını bəyənirsən? Özünə görə bir dəstək çatdı. Hal-hazırda Şamirin ifa elədiyim mahnını çox bəyənirəm. Çox gözəl. Niyə, sevgidən biraz nakamsan? Yox, əslində o tüm insan deyirəm. Daha da birləşdirir. Amma yoxdur, biraz da nakamlıq da vardı. Güyündə ayrılandı. Yəni. Sev məni, mən deyirəm. Demirəm, ayrıl. Sən, Səma. Bax, Samir Avroviziyadan sonra, düzdür, Samir Avroviziyaya qədər tanınırdı və mənim üçün Avroviziya iştirakçıları içində bir neçəsi var ki, onlar Avroviziya tarixini yazıblar. Mən buradan Göhər xanımı salamlayıram, Göhəri öpürəm. Doğrudan da çox istedadlı bir bəstəkarımız. Gözəl, mən bu yaxınlarda 2 gün bundan öncə Heydər Əliyev fondunun 20 illiyi oldu və orada
bütün mədəniyyət xadimləri oldu və buna görə bir daha ölkəmizin birinci vitse-prezidenti xanım Mehriban Əliyevaya təşəkkürümüzü bildirirəm. Çünki Mehriban xanım da oradan da bu günlərə Heydər Əliyev fondunu təsis etdikdə on minlərlə evlatlarımızın müalicəsində, minlərlə hər bir nəsildən olan insanların sağlamlığında köməklədi. Evlər tikildi onlar üçün hətta bu fondun sayəsində. Bu günləri bizim sarı gəlinimiz məhz Mehriban xanımın tariximizi bildiyinə görə, faktiki sübutlara görə sarı gəlin UNESCO-nun qeyri-irs siyahısında addadır. Davulumuz, çamanımız, tarımız və bu bizim uğurumuzdur. Və mən orada gördüm, çox hörmətli insanları gördüm. Özüm olmadım orada, sosial şəbəkədən Zahar Baxşəliyevin səhifəsində gördüm. Və dünən, bilirsiniz ki, hər il olduğu kimi Bakı marafonu keçirilir və dünən sən də o marafonda səhnə aldın. İlk səhnə idi orada. Yoxsa keçən il dəvət etdilər, amma məni fond da dəvət etmişdi deyə ikisinin arasında, seçim arasında qaldım. Hər ikisini iştirak edə bilmədim. Heydər Əliyev fondu fəxri iştirakçı kimi dəvət etmişdi. Mən də fəxri iştirakçıydım, bəli. Bəli, amma Xəzər dəvət etmişdi səhnə üçün. Mən də təbii ki, fəxri qonaq olmağı seçdim, səhnəyə gedə bilmədim. Amma yox, mən 4 ildir indi oxuya bilmirəm, inşallah gələn ildə oxusam. İnşallah mən də 4 ildir bu fəxarətlənirəm, çünki Heydər Əliyev fond tərəfindən fəxri iştirakçı kimi qonaq oluram və dün orada bütün tanımışları gördüm. Mən buradan bir daha səmimiyyətinə görə, hər bir vətəndaşa göstərdiyi diqqətə görə Respublikamızın prezidenti, cənab İlham Əliyevin müşaviri, Heydər Əliyev fondunun vitse-prezidenti və Heydər Əliyev mərkəzinin direktoru Anar Məlim Ələkbərova təşəkkürümü bildirirəm. Çünki orada hamı ilə eyni idi, hamı insanlarla onlar yaxınlaşırdılar ona, şəkil çəkdirib sözlərini deyirdilər. Allah da oradan da devlətimizin yanında hər zaman xalqımıza, devlətimizə, devlətçiliyimizə, necə deyim, işdən dünyasını verərək, gecə gündüzünü qataraq böyük işlər görən insanları var eləsinlər. Və Avroviziya bizim üçün doğrudan da böyük bir siyasi arenaya çıxışımız oldu. Bilirsiniz ki, Avroviziya üçün ictimai televiziya açıldı, Crystal Hall tikildi və Samir Gil ilk ölkəmizi təbliğ edən nümayəndələr oldu ki, onlar qınaq abiyyətində çevrilmədilər. Və bu ildə iki bəy getdi ora. Bu iki bəy doğrudan da düzdür, bundan qabaq da oğlanlarımız getdi bizim. Hətta onları dəvət edəcəkdim. Dedilər, qardaşının biri Hollandiyaya gedib, ona çağırıblar ora. Bilmərəm, tədbir var, nəsə var. Bu qardaşların adı nədir, üzüksüm? Tural, Turan qardaşları. Və onlardan sonra bunların gedməyi çox gözəldir. Samir, sən nə düşünürsən? Bax, siz üç dənə etaba bölünürəm. Elnur sən, Turan qardaşları və bugün bu dəfə gedən bəylər. Səncə o üçündən siz ilkiydiniz, hamımız oturmuşduq o şeytanla Ağ Mələyin duetinə baxırdıq və ondan sonra qalibiyyət gəldi bizə. Qalibiyyət müzakirə olunmur, çünki Eldarla Nigar bir Avroviziya tarixində bir qalib ölkənin, hindi qalib ölkə idi. O vaxtı biz əslində siyasi baxımdan biraz əziyyət çəkirdik, çünki Avropada erməni pərəstlər çoxdur, amma ölkəmiz böyük uğra imza attı. İlk çıxış üçün, ilk təmsil edən ölkə üçün 8-ci yer. Hətta bukmekerlərin ən çox sevdiyi cütlü idi. Samir, nə gözləyirsən bu ilki gündə? Bir saatdə onda həmən 2008-in ən yaxşı performansı. 2008 oldu, onun ki, 8-də verdilər ki, narahat olmayın deyə. 8. Yox, mən deyim, Tolik, əslində ilk çıxış və siyasi baxımdan da bir az, həm də ilk dəfə idi, inanın ki, diasporada bilmirdilər insanlar ki, nə cür düzgün hərəkət etsinlər ki, daha öndə olaq. Amma hər şey əslində çox yaxşı idi. Mən deyirəm ki, ilk çıxış üçün 8-ci yer əla idi. Bəs mən nə deyim, siz Avroviziyan Azərbaycan Wikipediyasında ilk sizin adınız gedir. Ən yadda qalan çıxışdı. Samir, nə gözləyirsən bizim bu oğlanları? Neçənci yer? Bir oranı görən, mən də 2-3 dəfə orada olmuşam. Dilarin olmuşam bir dəfə. Bir dəfə də o, biz hansısa 2 dəfə olmuşam. Ümumiyyətlə, həmişə düşünürəm ki, mən ilk yarım finalda performansı gözləyirəm. Çünki biz heç birimiz bilmirik, indi onların səhnə çıxışı nə cür olacaq. Biz özümüz, təbii ki, özümüzki olduğu üçün biz həmişə bəyənəcəyik. Çünki o bizim, hər birisi bizim qanımızdandır, torpaqdandır, belə deyərlər. Biz onları onsuz da sevəcəyik mahnılarını da, özləri üçün də həmişə həyəcan keçirəcəyik. Amma hər il münsiflər dəyişir. Zövqlər müxtəlif olur. Janrlar dəyişir. Janrlar dəyişir və insanların səs verməsində hətta o da dəyişilir, fikirlər də dəyişilir. Bunlar hər il başqa-başqa olur. Mütləq, baxın, insan var tək çıxır səhniyə,
birinci yeri də götürə bilər. İnsan da var ki, qrup şəklində də çıxıb yer ala bilər orada çox yaxşı. Mən həmişə deyirəm ki, mən o səhnə performansını mütləq ilk yarım finalda baxıb ondan sonra rəy bildirə bilərəm ki, həqiqətən də nə baş verəcək. Bir mahnı birinci yer olacaq. Mənim xoşuma gəlir mahnı. İfaçılar əladır. Belə deyim, uşaqlar bilirəm ki, istedadlı uşaq. Neçəndi yerdə təxmini görürsən? Yəni, kliplərini gördün. Yox, finala keçmək, keçəcəyik. Üzr istəyirəm, sözü kəsirəm. Nə maraqlıdır ki, hər bu iştirakçı öz bəstəsidir. Oğlan Fərhadın öz bəstəsidir. Fəhri gedir də. Fəhri. Fəhrinin öz bəstəsidir bu. Yəni, nə çox bunlar özləri qabaqcından tanınmayıblar. Bəlkə də tanınmışıq, amma o qədər də yox. Bunlar necə gəldilər? Tanınlıblar, belə mən deyərdim, Fəxri daha çox həm bəstəkar, həm belə klub ifaçısı kimi daha çox tanınlıb da. Yəni, onlar efirlərə çıxmırlar məncə. Çox istedadlı oğlandı. Mən çıxışlarını görmüşəm, əmin mən də görmüşəm, bilirəm ki, istedadlı insanlar. Samir, məncə bu il Avroviziyanın qalibi Ukrayna olacaq, doktor. Çünki siyasi baxımdan Ukrayna və əgər Avroviziyanın gələnlik keçirəcəksə, yox. Niyə mən belə düşünmürəm? Yox, artıq Ukrayna geri planda qalıb məncə, siyasi arenada söhbət gedirsə. Amma ona dəstəyə görə onu edə bilərlər orada və sonra da hansı bir ölkədə keçirdə bilərlər Ukraynaya görə. Çünki belə bir hallar olub bilirsiniz də, o vaxtda hansısa, niyə? O vaxtda Ukraynaya verdilər də məncə birinci, kimin neçəncisi ildə? Rusiya deyəsən bu il iştirak etmir. Yox, iştirak etmir. Türkiyədə yoxdur. O siyasi baxımdan, siyasi baxımdan ola bilər ki, bəzi ölkələr, Avropa ölkələri indi hansılar ki, indi Rusiya ilə yola getmirlər, təbii ki, acığa o ən yüksək səsləri belə verə bilərlər. Bu, doktor, ola bilər. Doktor, baxırsınız Avroviziyaya? Samirdən sonra baxırsınız. o bir hamıya maraqlıydı. Otur, o mən nigar gedəndə. Yox, açıq deyəndə, yəni ondan sonra qatdan heç bir iştirakçının adım belə bilmirəm. Ailə demeyin, yox, haqqına girər. Mənim yadımda da Allah Azad Rəhimov rəhməti rəsin. Mən nigar gir udanda, hətta cənab prezident öz şəxsi təyirəsini göndərmişdi. Səhər tezdən idi onlar gələndə. Mən gəldim, o aeroporta getmədim. Mən gəldim Qagarin mostunun üstündə, onların kartecinə yaxınlaşdım. Azad müəllim oturmuşdu qabaqda, arxada nigar idi. Bir də Eldar idi. Hətta pəncərəsini də açmışdı. Belə bilirlərdi başından ki, o qədər belə maraqlı idi. Çünki ölkəmiz üçün bu maraqlıdır. Düzdür, sonra da gəldilər Hollandiyadan, bura aləmi qatdılar bir-birinə. Hər kəsin bir fikri vardır. Az öncə də dediniz, kimin sonra da qalib olmaq, o deməkdir ki, o qeyri-adi professional nəsə göstərdi. Məsələn, mənim üçün bu adamlar ondan daha çoxdur. Lətfə gedərsən Avroviziyaya. Ola bilər. Zamandan asılıdır, mahnıdan asılıdır, bir çox şeylərdən asılıdır o dönəm üçün. Əlbəttə ki, istəyərəm, niyə də olmasın. Mahnı mütləqdir. Ki, biz dəfələrlə xaricdə konsertlərimiz olub, böyük səhnələrdə konsertlərimiz olub və tamaşaçılar tərəfindən çox yaxşı qarşılanmışıq. Amma belə bir şey deyim ki, həqiqətən də düzdür, ən yadda qalan çıxış bizim hamımız üçün Samir bəy ilə Elnurun çıxışı olub, çox gözəl idi. Ən güclü mahnı idi, ən güclü ifalar idi. Gedərsən mənim Avroviziyaya? Təbii ki, də istəyərik ki, hər il Azərbaycan qalib gəlsin. Bu bizim istəyimizdir. Biz hamımızdan hər dəfə qalib gəlmir. Lazım deyil. Amma istəyirik. Təbii ki, də istəyirik. Güclən özümüzü burada. Hər kəsi uğurlar. Sənət keçir, ikinci qoyur. Ayban, amma haramları olmasın, yazılı. Kebaba gönüllə, kebaba gönüllə burada yiyirlər, havayı tüyü. Sonra gələn getdilər, o bir sıra səs verir. Mənim, gedərsən Avroviziyaya? Niyə də yox, amma hal-hazırdakı planlarımın sırasına... Amma mən Azərbaycan, mənim ixtiyarım olsa bir dəfə desələr ki, mən elə adamları göndərərəm ki, yer tutmasınlar. Mən başıq əlini göndərərəm Avroviziyaya, özüm ölüm. Yox, sizə elə gəl. Mən bizim nənələr var, folklor nənələr. İnanın ki, necə olur, ruslar göndərə bildi. Yəni, əgər bizim üçün vacib deyil, soru deyil. Mən bir dəfə, misal üçün, Alim Qasımovu göndərərəm. Necə ki, bizdə İslam həmrəli oyunlarında Alim Qasımov xalçanın üstündə gəldi, ya. Yox, çıxış edib Səbinə Babayeva ilə. O burada eləyib də, burada. Səbinə Babayeva burada ev sahibliyi eləyirdi deyə Nigargildən sonra. Orada eləyib. Mən istəyərdim, ora getsin. Başa düşdün. Adiyyəli, Səbinə ilə yox. Yəni, necə David Vindett deyiləm, bəyim, qurban. Araşla Aysel. Xarici bir ulduzla Azərbaycan muğamını orada təmsil edəmi. Niyə də yox? Oxunulub onsuz da. Yox, Səbinə ilə bir yerdə. Aynalı, ilə deyil. Alim Qasımov olur. 2012-də... Gəlin Nigarda, üzr istəyirəm, Nigar sözümüzdə danışır. Nigar niyə gəlmədi bugün Efrə? Maniyeviliçiyə? Harada? Onların Eurovision-da jüridir, Azərbaycan tərəfindən. O gün Nəruyə xan da oradaydı, onu deyirsiniz? Yox, o Ada Vision-da, o universitet tərəfindən. İndi Eurovision nədir? Hə, Eurovision bugün, ay, sağ ol. Bugündən başlayırdı, ona görə onların çəkimləri var. Yenə Tüzarə xanım oradadır.
Onu bilmirəm, yəni konfidensial məlumat. Bağlı. Gözəl xanım, öpürəm dünənləri, o qədər oyundan söhbət edirəmişik ki, inşallah bu yaxınlarda bir işimiz olacaq. Lətfə, dur. Sənin bu cahil calalığı bir yaxından görür. Qız iğnəyə sap olub, maşallah. Ay, çox təşəkkür. Çox yaraşır amma sənə. Amma sənə o da yaraşırdı, bu da yaraşırdı. Hamı deyir, biraz kilo al, deyirəm, hələ ki belə yaxşıdır. Bir damcı aldı, çıqqılayı bir 250 qram sanır, bu belə. Olar. Buyursun, Lətfədən İfa. Helios Klinikin baş sponsorluğu, Tarz Mebel, Elnara Canlı Beauty Mərkəzinin xüsusi sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, sonsuzluq uzmanı Olcay Turqut, Qüsursuz Nitq və Psixologiya Mərkəzi, Androloq-Uroloq Elnur Hüseynov, Aid Xaricdə Təhsil Mərkəzi, Safir Cevalari, Tarixin Bir Günü reklamlardan sonra davam edir. Amerika Oftalmologları və Ortokeratologlar Akademiyasının həqiqi üzvü, Miyopiya və Lazer Mərkəzinin rəhbəri, oftalmoloq cərrah Günay xanım Əliyeva ilk dəfə balacalarımızla miyopiyanın qarşısını almaq üçün gecə linzalarını tətbiq etmişdilər. 9-15 yaş arasında yeniyetmələr defokus linzalarından istifadə edərək gündəlik bu istifadədən miyopiyanın daha da artmasının qarşısını alacaq. 100% görməyə qovuşmağınız üçün Amerika istehsalı olan ağıllı linzalar sizlərə tətbiq olunur. Eləcə də Günay xanım Əliyeva zamanın göz ətrafında buraxdığı çapıqsız, kəsiksiz profilaktika, endoskopik qaş gərmə, badam göz əməliyyatları ilə də həyata keçirilir. Tanınmış uzman mama-ginekoloq Olcay Turqut bütün növ açıq və qapalı ginekoloji əməliyyatları icra edir. Mama-ginekoloq Olcay Turqut həmçinin qadınlarda yaranan bir çox ginekoloji xəstəliklərin müayinə və müalicəsini də uğurla həyata keçirir. Körpə üzünə həsrət qalan hər bir ailə həkim-ginekoloq Olcay Turquta müraciət edə bilər. Hər bir ailədən uşaq səsi eşidilsin deyə ekstrakorporal müayinə, dərman daxil 2800 manat etdik. Əlaqə nömrəsi 055 462 0171.
Ölkəmizdə tanınan qüsursuz nik və psixologiya mərkəzi kəkələmə, udma, şeyləmə, autizm, Down sindromu, insultdan sonra nit getirilməsi, psixiki nit inkişaf ləngiməsi, qorxu, həyəcan, ailə daxili şiddətdən sonra yaranmış psixoloji problemlərini aradan qaldırır. Mərkəzin rəhbəri Esmira xanım Qafarova peşəkar komandası ilə xaricdən gətirilmiş xüsusi aparatlar, testlər vasitəsilə tez bir zamanda yaşından asılı olmadan hər bir pasiyentin sağlamlığına qovuşduracaq. Siz də evladlarınızın, özünüzün problemlər varsa, heç tərəddüd etmədən peşəkarlar özünüzü həvalə edin. Peşəkar, uroloq, androloq Elnur Hüseynov kişilərdə sonsuzluq, prostat vəzi xəstəlikləri, cinsi yolla keçən infeksiyalar, cinsi inkişafdan qalma, cinsi zəiflik, həmçinin şəkərli diabet fonunda yaranmış cinsi zəiflik kimi bir çox xəstəliklərin müayinə və müalicəsini uğurla həyata keçir. Uroloq, androloq Elnur Hüseynov pasientlərdə pinin implantların qoyulma əməliyyatlarını da yüksək peşəkarlıqla həyata keçirir. Ege Hospitalında fəaliyyət göstərir doktorumuzun mərkəzi və dünyada bir çox ölkələrdə yeni çıxmış uroloq, androloqiya aid olan bütün aparatlar yalnız Elnur Hüseynovun mərkəzindədir. 050 452 97 52. Aylı gecəni çəkir həsrətim, dərya tək dərin bu sevən qəlbi. Sənin əsərin bizim gecə, sarıl gizlicə, duyum ətrini, tutum əlini, hissedim səni. Bulduzlu gecə, sənlə üz-üzə, etirazlı öpüşlər, mərqəli edər. Hisslərim ambo, duyuram qəlb mərnəsi, sevgidir hər kəlməsi, gecəmiz eşk gecəsi. Bütün hisslər alışır, duygulara qarışır, bu gecənin xəyalı, məni sənlə yaşadı. Sevdalı qəlbim, döyümdən nəbzim, ruhumla cismim, olub əsirim, sənin sevginin. Bütün xəyallar olubdur gerçək, bu gecə sevgi şarabın bir qəyicə. Etirazlı öpüşlər məni qəli edər. Bütün hisslərim ambo, duyuram qəlb mərnəsi, sevgidir hər kəlməsi, gecəmiz eşk gecəsi. Bütün hisslər alışır, duygulara qarışır, bu gecənin xəyalı, məni səndə yaşadı.
Çok sağ ol. Doğrudan da istedat, doğulandan bu istedat Samir'de var. İller öttükçe daha da püxtələşir, daha da samballaşır. Səs var ki, müğənnilər, misal üçün, mənim üçün bir çox dostlarımız var. Misal üçün, mən Sevda Yayevanı o qədər çox istəyirəm ki, Sevda Yayevaya görə illərlə bir adam var, o ilə danışmıram da. Əslində, o insan mənə heç şey eləməyib. Amma mən Sevda'ya görə o ilə danışmıram. Amma Sevda mənim üçün iki uşaq dünyaya gətirib. Hələ də balaca uşaq oxşuyur Sevda. Görəndə, salam, necəsiz, deyirəm, ay qız, ucun maşallah hələ də getmiş uşaq. Böyümür elə bir Sevda, elə balaca da o tıxtıq xanım kimi də qalır. Amma Samirdə yaş gəldiyicə üstündə tam başqa olur. Əzizimizsən, ona görə demirəm. İnşallah yaxşı olar və bizim mənim əzizim baxır bizə indi hal-hazırda. Doğrudan da mən birinci hər şeydən önəmli mənim üçün sponsorluq, bu efirə pul verdilər, vermədilər deyil. Çünki mənim dostluğum sadiqdir. O deyir, it kimi sadiq olursan dostluqda. Mən elə dostlardanam və məni itirən dostlarım get-gedə mənim yerimin olmadığını görürlər öz həyatında. Çünki mən də bəzən darıxıram dostlarım üçün, amma qürurum yol vermirdi ona. Çünki qürur başqa şeydir. Mən dostlarımı heç vaxt maddiyaza satmaram və dostlarımı çox istəyirəm. Və hal-hazırda Könül xanım baxır mənə, dostum, könülüm. Salamlayıram, deyil, oturmuşam, deyil, ilk dəfədir mənə verişmə baxır. Üç aydır bu verişdə sponsordur. Hələ ilk dəfə baxır mənə buradan. Salamlayıram onu, Allah bütün işləri və avan diləsin. O iki gülbalovun xeyir işlərini görəsən inşallah. Çünki sən bir iş adamı kimi öz zəhmətinlə qazanırsan. Səhər saat 9-dan gedir işə, axşamacan oradadır. Bütün mebil alanlarla özü ilgilənir və bu nə deməkdir? İşinə sevgisidir bu. Və ona görə Allah işlər və hər zaman avandırəsin. Doktorumuz, biz keçən dəfə hər şeydən danışdıq, amma bəzi şeylər var ki, insanlar bunu tam dəqiqliyilə bilməlidir. Diz ağrıları nədən yaranır və bir çoxları bunu revmatizmdən əlaqələndirir. Bu da əslində bəzən səhv olur. Ona görə hansı müalicə üsulları bu ilə bağlı var? Belə deyim, Tarix bəy, diz ağrıları ümumiyyətlə çox geniş bir xəstə profilidir, diz ağrısı olan xəstələr, belə deyək, pasiyentlər. Burada ən birinci şərt, mən gələn pasiyentlərə onu deyirəm ki, bəzən görsən ki, çox aşırı kilolu pasiyentlər gəlir. Yəni, burada dediyim kimi, bu artıq çəkilərin çox böyük əhəmiyyəti var. Bəzən insanlar müalicə olunacaq və əməliyyatlı xəstə, yəni qruplarını qarışdırırlar. Bir də siz onu deyim ki, Tarix bəy, məsələn, hər kəs diz ağrısını sadəcə travmalara bağlayır və yaxud da dediyim kimi tək artıq çəkiyə də bağlı olmur. Bəzən ayağın üst qrup əzələlərində olan əzələ zəifliyi diz ağrılarının %70-80-ni təşkil edir. Çünki ayaq əzələ üzərinə düşən ağırlığı, çəkini qarşılaya bilməyəndə bütün ağırlığı salır oynaqların üzərinə və burada artıq oynaq menisklərini sıradan çıxardır, oynaqda patologiya yaradır. Və bir də bunu deyim, diz ağrılar içərisində ən böyük bir toplumu diz artritləri və burada dediyim, keçən dəfədə toxunduq, artrozlar və artritlər təşkil edir. Arasında fərq nədir? Biri diz oynağının iltihabı, deyər ki, dizdəki qığırdağın, belə deyək, loru dildə qığırdaq yeyilməsi, yeyilib o aradan, yəni problemi yaranması. Bu artrozlar isə 4 mərhələdə olur. Bəzən sual verirlər, mən əməliyyata mı gedim, müalicəyə mi gedim? Birinci, ikinci dərəcə və üçüncü dərəcə başlanış mərhələdə müalicəyə tabi olursa, biz bunları heç bir əməliyyata ehtiyac olmadan müalicə edirik. Göstərilir də az öncə efirdə də fizioterapevtik prosedurlarla, oynaq daxili enjeksiyonlarla, yəni oynağa PRP və digər hyaluronik iğnələrin tətbiqi ilə 4-cü dərəcədə və 3B dərəcəsində 3B dərəcəsi üstü və 4-cü dərəcə artıq bir mənalı olaraq əməliyyata göstərişdir. Bu tip xəstələr əməliyyatı. Bax, o gün də danışdıq bu verişdir. Yalandan kök hüceyrələri deyərək vurub insanların doğrudan da şikəst edirlər. Diz ağrılarında kök hüceyrəyə ehtiyac varmı? Belə deyək, Tarix bəy, ümumiyyətlə kök hüceyrə prosedur olaraq, birincisi Azərbaycanda belə bir laboratoriya yoxdur, kök hüceyrə laboratoriyası. Keçən dəfə də vurguladığımız kimi qarından götürülən o hər hansı pi toxması olsun və yaxud da olsun bizim qandan alıb PRP dediyimiz, yəni trombositlərlə zəngin plazma. Yəni bunlar sırf kök hüceyrə prosedurlu deyilən o prosedur deyil və lap kök hüceyrə prosedurunun özünə gəldikdə bunun belə ispatlanmış və yaxud da hər hansı bir elmi sübutu olmayan bir prosedur ki, lap özü olsun bu prosedurun, kök hüceyrə prosedurun özü yenidən qığırdağı yaratdığı və dizdəki o problemi tamamən çözdüyünü sübut eləyəcək heç bir elmi araşdırma yoxdur. Və Azərbaycanda isə ümumiyyətlə bu prosedur özü yoxdur.
Adipozit olsun, trombosit olsun, bu bəli, kök hüceyrənin bir şəkildir və keçən dəfə də vurguladım. Bəli, xırda başlanıcı artrozlarda bu köməyə çatır. Amma tamamən mi bərpa eləyir, belə bir şey yoxdur. Ümumiyyətlə, Azərbaycana kök hüceyrə yoxdur. Doktorumuz Məhəmməd doktor Türkiyədə uzmanlıq dərəcəsini bitirmiş həkimimizdir və doğrudan da bu günləri fizioterapiya sayəsində çox tanımış. Su verin xanıma. Fizioterapiya sayəsində öz dəstəxəttə olan bir həkimdir. Helios klinikasına fəaliyyət göstərir doktorumuz. 099-533-55-55 nömrəsində zəng vurub qəbullara yazıla bilərsiniz və biləsiniz ki, orada bir çox peşəkar həkimlər fəaliyyət göstərirlər. İnşallah da ki, sağlamlığımızın ünvanı Helios klinikası olacaq. Mən istəyirəm elə bizim Helios klinikasına girəndə də gözəlməyə bilirlər var, düzdür. Amma biz indi evimizdə rahatçılığı fərqli konsepti, amma bugünləri Maybel elə bir şeydir ki, insan rahatçılığını evində tapır. Və bugünləri Könül xanım bu yaxınlarda həm İnəgöldə, həm Ankarada ən böyük fuarlardan, ən ekskluziv mebilləri Azərbaycana gətirir. Yeni gələn mebillərlə bağlı ətraflı məlumat verək. Belə deyək, inşallah ayın 15-i gələcək. Bitkində artıq qurulacaq hal-hazırda göstərdiyimiz model. Ankara modelidir, Ankaradan gəlir. Çox qəşəng modeldir, yəni gözlə görüləcək qədər gözəl modeldir. Belə deyim, həm yataq dəstini, həm qonaq dəstini eyni şəkildə də oturma qrupunda gətiririk. Və bundan da əlavə bir dənə də qəşəng modelimiz var. O modellə də bağlı qısa bir məlumat vermək istərdim. Tam fərqli bir konseptdir. Bəli, siz özünüz bəyənmişdiniz bu modeli. Bəli, sizin evinizə qəti şəkildə yaraşmır. Sizin eviniz klassikadır. Bəli, bu isə nəyə klassikadır? Bu lətfə üçün yaxşıdır, tüklü, müklü. Yox, əslində qalsa tüklü deyilən bir şey gəlməyəcək. Sadəcə olaraq onlarda dekor kimi qoyulub. Amma bu çox qəşəng modeldir. Bunu da çox qəşəng belədir. Modellərdən başqa, Şəkər xanım, mən nəyə demək istəyirəm? Çünki bəzi tamaşaçılarımız da, biliriz ki, bugünlərə allergiyadan əziyyət çəkən insanlarımız çoxdur. Və bu materialların bir özəlliyi var ki, bunlar toz yığmayan parçalardır. Yəni, burada allergitik, istər, çünki yataqın üstündə parçadan olan dekor var. Və bəzi insanlar düşünür ki, bu toz yığacaq və öskürək filan olacaq. Bunlar yoxdur sizdə, mən bildiyimə görə. Ona görə və burada nəzərinizə çatdırmaq istəyirəm ki, Tarz Maybel evi Babək Prospekti 41 A-da yerləşir. Bir kartla və tam kartla da alış var. Bütün bölgələrimizə çatdırılma, quraşdırılma var və mebillərin özəlliyi nədərdir ki, mebillər Azərbaycanda yığılmır. Türkiyədən gördüyünüz bu mebil belə də sizin üçün hazırlanır. Hətta misal üçün deyirsiniz ki, mənim evimdəki televizorun altındakı masa ya da divan biraz böyüdür. Orada sifariş verilir, ona görə bir ay gözləmək lazımdır. Divan da, bunlar hər birisi sizin evinizə uyğun olaraq yığılır və qiymətlər də çox münasibdir. Samir, bayaq gördüm, danışırıq, amma biz bu günləri nədən danışmaq istəyirəm sənin? Ad gün keçirtdün, ad günü və görmədiyim bir-iki insan olur, röyadan söhbət gedmir, o sənə 100% deyib, niyə gəlməyib, onu qoyar bir-birağı. Natıvanı gördüm, Elnarəni görmədim ad günündə. Münasibətiniz mi yoxdur? Mən hər kəsinə münasibətim əlaqədir. Yox, amma dəvət etməmişdir. Yəni, siyahı deyil adam vardır mı ki, Samir onu dəvət edib, o gəlməyib. Röyanı çıxaq, o bir uvajitini pişirin. Yox, elə dostlarımız var idi ki, təbii ki, həmən günləri onların işləri var idi. Ramazan ayı yeni bitmişdi. Onları yəni qınamaq olmaz, hər kəs işdə idi, bu normal idi. Və mən düzün deyəcəm ki, bir çox insanlar məndən incir ki, görüblər, mənə çağırmamısan ad günümə falan. Mən dedim ki, bu dəfə mən balaca ad günü etdim. Gələn il yubiley olanda böyük bir ad günü edəcəm və hər kəsi dəvət edəcəm. Məndə bu il yubileydi, gələrsən, gələn il gələcəm. Gələcəm, yox, sənə artıq söz vermişəm ki, bu il gələcəm. Samir, bax, deyirsən yubiley, dəvət olunan yerlərə dostlarını çağırır, gedirsən, yoxsa ki, nəsə biraz, mən gedirəm. Niyə yoxsan, bayaq sual verdim. Elə bil ki, əvvəlki Samir yoruldun uca bu, hər gün bu, necə deyim, eventlər, satlar, nə bilim, dəvət olunduğumuz yerlər. Bamontdan yorulmuşsan biraz məncə. Yorulmuşam deyəndə, yəni düzün deyəcəm, əvvəlki kimi hər şey deyil. Biraz artıq elə mühit var ki, yəni mən orada olmaq istəmirəm. Mən bunu düzün deyirəm. Özümü orada görmürəm, sadəcə elə əzəldən deyirəm, yox. Yəni, düşünürəm, incimək də lazım deyil bunun üçün. Mən sadəcə, kimlərisə bəyənmirəm deyil. Yəni, mən gedib orada sıxılacaqsa, nə üçün gedim?
Pərviz, sən üçün belə bir söz deyirlər ki, güya ki, sən bir çox müğənnilərin çörəyinə bahis olursan. Bunu indi dedim sənə, iş reklamı deyim, necə? Güya ki, yox, mən deyib sənə eşitmişəm, sən cavabını verəcəksən buna, çünki cəsarətin də var. Güya deyirlər ki, bir çox təşkil etdiyin korporativ məclislərə sənə siyahıda bugün gündəmdə olan müğənniləri verirlər. Amma sən onları kateqoriyaya bölürsən və deyirsən ki, onları burada görməyək. Və beləliklə, onların güya ki, çörəklərinə bahis olur. Heç belə bir şey olubmu ki? Misal üçün... İki dəfə dövlət televiziyası üçün, deyim də, sizə yeni, əsas yeni... Ranarla bir yerdə? Yox, Ranarla bir yerdə yox. Hüseyin Cavadzadə ilə bir yerdə. Salamlıya buradan. İki dəfə dövlət televiziyası üçün yəni eləmişəm. Orada dövlət televiziyasına çıxa biləcək sənətçilər var, çıxa bilməyəcək sənətçilər var. Təbii ki, mən öz siyahımı təqdim edirəm onlara. Onlar okeylədikdən sonra mən onları çağırıram. Mən öz başıma deyiləm ki, duram hər istədiyim. Ona qalsa bütün dost danışımı salaram olar ki, hə, çıxın yenilə. Bu düzgün deyil, axı, dövlət televiziyasının öz kateqoriyası var. Yəqin bunu nəzərdə tutublar ki, hə, Pərviz çağırmayıb. Amma orada çörək yoxdur, axı. Çörəyi nədə deyirlər? Maşınların təqdimatı. Restoranlar açılışı, yəni sənin etdiyin tədbir. Orada əzim, belədir ki, mən oradan öz qanırarımı alıram və öz dost tanışıma deyirlər. Onlar mənim xətrimə gəlirlər. Onların heç bir oradan gəlib bir maat pul almır ki, mən onların çörəyinə bahis olam. Əslində, bunu ora gətirirəm. Deyirlər ki, Pərviz qazanır, dostlarının güya ki, tədbirlərinə gedirlər, havaya gedirlər. Misal üçün, mühim açılışa 1-3 minə gedə bilər, sənə görə havaya gedir. Hə, düz deyir, hamısı havaya gəlir, mənim xətrimə gəlirlər. Gəlməyə də bilərlərdir, bu onların seçimi. Deməli ki, mən də onlar üçün nələr seçirəm ki. Bəs dostluq nə üçündür? Birincisi, əl-əli yuyar, əldə qayıdıb üzü yuyar. İkincisi isə dostluq, bir sürədə çörək kəsirik. Pərviz mənim pis günümdə yanımda olan insandır, yaxşı günümdə yanımda olan insandır. Sən pis gün aşan oldu ya, biz görmədiyi. Bir daha öldü, mənim harada idi o pis gün? Mən sənin bacını da tanıyıram. Harada oldu sənin pis günün? Yeti dəsən onu ağladı. Mənəvi nəzərdə. O mənada pis gün yoxdur. Yəni, insan emosional, bəli, pis günün mənim idi. Bir də gördüm bir buruqsaç qız. O vaxtı konsert təşkil edirəm Gəncədə. Yıxıb məni sürüyüb. Dedim, ay Allah, mən buna nə deyim? Özü konsertim bir gün qabaq. İndi gəlib oturub bura pis gündədir. Tək heç kəs pis gün yaşamaz, ümumiyyətlə də əhvalımızın olmadığı bir durumlarda sirrimizi və dərdimizi bölüşə biləcəyimiz bir dost olmalıdır yanımızda. Pərviz o insanlardandır mənim üçün. Ona görə Pərvizin bir sözü mənim üçün artıq qanundur. Bunu etmək lazımdır, etmək lazımdır. Və çörəyinə bahis olmaq dedin, Tolik. Laf cavanlığımı yadıma saldım. İlhamə Quliyeva deyirdi ki, Tolik mənim ürəyimdir. O nə dedisə odur. Çörəyinə bahis olmaq dedin. Amma sən, məsəl üçün, ASTV-nin əsas konsertində mən hisslə danışmırdım, amma yenə onu dəvət elədim ora. Yəni, ona qalsa deyərdim, burardım ki, gəlməsin. Mən deyilə şey yoxdur. Günləri, müğənniləri demək olaraq ən çox kritik edəmək istəyirsə, yəni, deyir o, pambıqla baş kəsirsə. Yəni, ən çox da Mətanət Əsədova, sənin sevdiyin müğənni, ürəyindir, favoritindir, bizə də baxır bəlkə, salamlayırıq. Xumar Qədimova, yəni, bir də görürsən, yəni, bu, heç bir ehtiyat etmirsən ki, birdən acığına gələrdir. Çünki biz hamımız görürük və orada, misal üçün, bu yaxınlarda, mən hiss elədim ki, kimsə efirdə etdi ki, mənim, deməli, Aygün var rəqqasə. Aygün rəqqasə dedi ki, Nərmin Kərimbəyli güya onun o vaxt o hərbi geyimdə oynamağına güya 5 ildən sonra yadına düşüb Aygün. O da sən bilir. Səndə belə olmayıb ki, elə mənim postumdan danışırdı. Mənim postumun altında Nərmin yazmışdı onu. Çünki mən o vaxt tənqid eləmişdim. Aygün elə bir video çəkdirməyini. O da gülmüşdü onun altında. Mən də gülürəm, amma məndən incimişdi. İnci üstü canlı sağ olsun. Buna görə, yəni... Mən gizli profilə yaza bilmirəm, Samir. Məni tanıyırlar dəstək xəttində, ona görə məcbur olub. Mən açaram, ey gizli profil. Məni yazmaq, mən nöqtə vergül qoya bilmirəm. Mənim ən böyük işlərimi o gün Pərvizə yazdırmışdım nəsə. Misal üçün, nəsə deyiblər ki, ilan paylaşanda ya Zümrüdə, ya İsa'ya, ən çox isə. Axıcı və gördüm, nə Zümrüdə, nə İsa'dan xəbər çıxmır, verdim Pərviz yazdı bunu. Amma mən ona görə deyilə yazdım özümdə, nə olar olardı indi. Yox, bir müğənninin nəsə haqqında qoyurlar, bir də görürüm altdan Tarif Şəhri yazır. Mən postumda da ən çox girir, yazır. Axırda görürəm, dava düşür. Bundan başlayıla qırışma, kommentəri bağlayıram. Yeganə Tolik Şəhri yazanda kimsə olur, dava edəni bağlayıram. Dünənləri bir kosmetolog. Mənim heç kimin işində işim yoxdur. Allah haqqı, mənim nə bacım kosmetologdur, nə aqrabəm kosmetologdur. Dünən görürəm, sosial şəbəkədə bir dənə kosmetologu, güya hansı bir xanım ona şər atıb.
onun haqqında xanım peşman olub da, sözünü deyib, biz də varaq müğənnilərdə. Nəsə deyir, sonra çıxırlar, deyirlər ki, özümdə də öyrəydim də, yadından çıxmışdır. Mənə maraqlı gəldi, girdim, gördüm, bu kosmetologu 1 milyon adam izləyir. İndi o kosmetolog mənə sual verə bilər ki, Torik, necə olur səni 1 milyon 400 min izləyə bilir məni? Yox, xanım, mən 2011-ci ildə Instagram işlədəndə heç siz kosmetolog deyildiniz, yəni. Heç bilmirsiniz ki, kosmetolog olasınız. 2011-də açmışam, girin Instagramda baxın. 2011-ci ildə 13 ilə bu qədər adam yığmışam və mən bu cəmiyyətdə yaxşı Wikipedia-da da var, işlər görmüşəm, cəmaat tərəfindən tanınıram. Amma mənə maraqlıdır. Necə olur bugün bir kosmetoloq 1 milyon adam izləyir? Fake vururlar da, kimdir 1 milyon? Yox, bunu ilə nə olacaq ki? Mən bu dəqiqə istəsəm, dostlarım var, Sakot, Samir, deyərim 5 milyon eləyərlər məni. 2500 manat pul verib mükafat alan adamlardır. O, onlar üçün böyük bir şey isə 1 milyon da, təbii ki, görün onlar üçün nə boyu da şey. Yəni, o demək ki, bu eləyə... O gün baxıram bir dostumuz deməyəcəyəm adını. Deməli, vurub-vurub bilmirək, bəlkə bilmir ki, orada statistikaya basanda hamı görür. Görün, kləmə vurub 25 min. Lak gəlib 354-də. O bir dənə belə şey, what? Səni qoyuram, etəsində bir it var, bir dənə başını belə edir. Mən də ona belə elədim ki, nə olur? Samir, bu sənin üçün göstəricidir. Bugün Instagramda milyonlarla izləyicisi var. Yəni, bunu anladılar və hətta öz istoriyalarını da vururlar. 100 min, 150 min, sonra bunu göstərirlər. Sənin göstəricidir bu. Belə deyim də, artıq zəmanə elədir ki, sosial şəbəkə böyük rol oynayır hər kəsin həyatında. Təbii ki, tanınmış insanların həyatında istər həkimlər olsun, ifaçılar olsun, fərq etməz. İndi bu çox böyük rol oynayır həyatda. Amma ki, təbii ki, Pərviz dediyi kimi bu yalancı takipçilər də var da. Elə statistikadan görsənir... Ayrıq, statistik ilə Pərvizin dostları var, bloggerlər. Girirsən altına yalnız bir beautiful, very beautiful, love you. Hamsız o alıb var oradan pullu kommentlər. Görürəm 20 min kommenti var, 20 min. Dedim, ay Allah, bu nəyini yib ki, buna 20 min? Gelib görürəm bir adam, 50 min, 10 dənə, 100 dənə, 1000 dənə kommenti yazıb və çıxırlar sonra deyirlər ki, sən dostlarını unutdu bütün günü. Sırmışsan bizə o bloggerləri. Mən sırmışam, mən neynəmişəm. Nəyiniyim, sən müğənnilər sırayanda, mən də blogerim sırayım. Mən sırdığım müğənni kimdir? Bir dəqiqə, yox. Ad günümə qabaq, qırğın eləyərəm, gəlmərəm. Bir dəqiqə, işlədiyim müğənnilər. Respublikan xalq artisti Röya xanım Ayxan. İşlədiklərdən danışmıram. Aygül xanım Kəzimova. Bir dəqiqə. Sevinç bacılar, sırmış ha? Onlardan danışmıram. Elton Hüseyin Əliyev. Onlardan danışmıram. Natıvan Əbibi. Rəqsanə. Sırayaram ha sən rəqsanəni. Səhifəmizi bağlayar sonra. Pərviz, qoxmursan səhifəmi kimsə bağlayar. Yox, neyi bağlasın ki? İronik videoları, mənim çox xoşuma gəlir. Mənim, dürəyim ki, mənə də paylaşacaq. Bir iki adam var, bilirəm ki, onlar şikayət edirlər, onları paylaşmıram. Düşünürəm ki, səhifəm də artıq da onlara. Sənə səhifə bağladılar? Əcəb elədilər, 100% hansısı gəliblər yanıva, bizə vaxtım yoxdur, qəbul edeyim. Yox, elə yox, mən TikTok səhifəsində ümumiyyətlə, mən heç başım çıxmır bu şeylərdən, belə yüklə, onu elə. Çox baxışı var, məsələn, elə video var ki, 5 milyonun üstündə baxışı var, profil 25 min adam var. Heç nə, millət xoşdur, biraz şıxıram videoları, kiməsə iğnə vursan, kiməsə dartırsan, biraz belə zorakılığa meyilli yax. Məsələn, sonra altına boş-boş kommentariya yazanların bir ikisinə biraz belə agresiv cavab versən, götürüb üç nəfər şikayət edib, səhifəm bağlanır. Özdə geri dönüş olmayacaq şəkildə bağlanır. Dart məni, doktor, bağlayıb əlin. Doktor aparatdan varında əlin qolunu bağlayıb o dartırları. Lazım onunla bağlayıb özüm də dartır. Lətfə, sən necə baxırsan sosial mediyə? Sən bugün öz brendivi reklam edirsən və çox reklamlara girmirsən, deyil mi? Misal üçün, necə baxırsan buna bu artım, fake yalandan artımlar? Nə qədər? Çünki mən bir şey ifşa eləmişəm, deyim sizə, biləsiniz. Bunu da buradan deyirəm. Bir çox bloggerlər şəbəkə yaradırlar. İşçi götürürlər özlərinə, 20-30 nəfər işçi. Onların da mobil telefonları olur. Gəlir sənə, reklam verir, misal üçün sənə. Verirsən reklam ona. Reklamı storiesində paylaşan kimi yarım saatdə sonra zənglər başlayır. Biz Fankəsin səhifəsində sizin reklamımızı gördük. Hətta bir salon var ki, gözəllik salonunda gəlinlər yazdırırlar yalandan. Sonra bir aydan sonra yığılma deyib ki, önümüz öldü, nənəmin qışısındı, nə bilim nə. Yəni, belə şeylər var, əmin olun buna. Subutlarım da var idi, prosto eləmədim. Çünki dedilər ki, kiminsə çörəyisində bahis oldu, deyəcək, sənin blogerlər nə işin var? Amma... O, bir dənə bayramın sözləri, yığışdırın özünüzü. Özünüzü yığışdırın. Cəmatı allatmayın.
Qaz vurub qazan doldurursa Allah başınızdan töksün. Amma yalandan bunu eləməyin də. Çünki bir gün istiqa açılacaq. Lətifə, buyur. Məndə fake heç bir şey yoxdur. Elə 186 min insan izləyir və bunlar hamısı gerçəkdir. Amma bir şey var. Baxıram Reels-lara, baxıram Reels-lar 200 min, 300 min. Elə Reels var ki, 1 milyon yarım baxışı var. Mənim 1 milyon yarım var, 9 min. 1 milyon 900 min. Aha, 1 milyon yarım baxışı var, amma ki, like-lar. Elə bir bu insanların, bilmirəm, niyə barmaqları ağrıyır like-a basanda. Ay, qurban olun, ben bir dənə... Like eləməyə, əl çalmağa bizim insanlar... Bir yaxşı bir söz yazmağa. Bizim insanlar, doktor nədir? Bizim insanlar zorakılığa meyillidirlər. Bir dənə nənə qoymuşam, türmədədir. Deyir, gəlinimin, nə bilim, başını kəstim, neyin nədir? Belə də ifrat dərəcə danışırdı. Bu, ASTV-də gedib bu məncə ardısı. Ya da hansısa televiziyada gedib. 1 milyon 900 min adam baxıb o nənəyə. Bir 5-6 mində komment var orada. Düz deyir, maraqlıdır da insanlar. Kim anası ilə bir-birini söhüyür? Kim orada ağzına gələn danışır? Baxırsan ki, 12-13 min adam baxır. Sən açırsan, məsələn, millət üçün dəyərli 3 dənə, 4 dənə fikir baxırsan. Baxırsan, 17 adam elə, bu da özün ağırlı hesab eləyir, keçir. Məsələn, fikir bayaqları mən Lətfə xanıma deyirəm ki, millətin sanki belə bilgili və yaxud da belə deyək, ziyalı adama, savadlı adama ehtiyacı yoxdur kimi. Bəli, yəni qıcıq yaradır. Və bir çox ziyalılar var, TikTokda çıxıblar, o gün baxdım. Sosial verişlərin içində mənə də qatıblar. Birincisi, mən sosial aparmıram. Sosial aparanda da heç kimin arvadını, qızını gətirib burada əyməmişəm. Evdən qaçan qız olub 20 gün. Evindən qaçıb onu tapmışam qaraşıqda, gətirmişəm ümidlə gələ və bilmişəm ki, onun həyatında kim onu qaçırdım. Onu belə burada üstünə açmamışam ki, o qayıtsın evinə ərinin yanına. Hörmətli o dırnaq arasında özünü ziyalı sayanlar, siz mənim, ola bilər ki, məndən çox ağıllısınız, məndən çox kitab oxumusunuz, ziyalısınız. Amma heç olmasa cəmiyyətdə mənim gördüyüm işin 5%-ni görün, ondan sonra o, ayda 200 min, 300 min sponsorlardan pul qazanan haqqında fikir bilərək, məni də o siyahıya salın. Çünki mən istər 44 günlük müharibədə, istər pandemiya vaxtında, istər deyilə bu layihələrimdə çalışdığım qədər sizlərin gözündə yox, sizlərin gözündə nə qədər önəmli olsam, siz mənim üçün fikirlərimiz önəmlidir, nə qədər ziyalı olsun. Çünki bir adamı birinci araşdırarlar, ondan sonra haqqında fikir bildirərlər. Ona görə də bir ətrafınıza baxın, görün, ətrafınızda olan dırnaq arası ziyalılar mənim gördüyümün bir 5%-ni görüblər. Ondan sonra mənim haqqımda fikir bildirin. Və şükür Allah, mən bu televiziyada varam. Olacaqam da sizin fikrinizdə o qədər də cəmiyyətdə də gördünüz də altda nələr yazılır sizin üçün. Ona görə birinci ora baxın, sonra baxın tərəzidə kim ağır gəlir. Bunu deyirəm, amma adını çəkmirəm bu dəfə. Azərbaycanda yaşayır, bir də adımı çəksiniz. Sizin haqqınızda buradan yox, öz səhifəmdə lazım olan fikirləri bildirəcəyim, çünki haqqınızda da araşdırma aparmışam. Mən özüm dəfələrlə şahid olmuşam onun. Bax, ilk dəfədir söyləyirəm. Mən neçə dəfə olmuşam efirdə və bunun özüm şahid olmuşam. Heç efirdən özü demədiyi şeylər var ki, reklama bağlanıblar, həmən deyib ki, tez onun nömrəsini qoyun filan yerə, onun evinə televizor getsin, çünki o uşaqlar televizora baxa bilmirlər. İndi dostum Məhəmməd, mən istəyirəm o uşaqlar televizora baxsınlar. Kəsib olar, göndərərəm yanına. Mən özüm onun şahidi olmuşam. Şəhid ailəsi olar, bir toy edilər, kimdən sıxayiş edilər. Bizim də bacardığımız vıddı, milyonçu deyirik ki, gəl səndən bir mahnı alaq, o yüzden yeni mahnındır məncə. Yenidir bu, adı nədir mahnının? Xoş gəlmişsin. Hə, yox, xoş gəlmişsin, üçüncüdə olacaq. Bizdə üçüncüdə gedənə yaxın xoş gəlmişsin. Aşqı oxu da mənim üçün. Aşqı oxu yaxın. Aşqı da var həyatında, bilirəm. Aşqı yoxdur həyatımda. Olsun onda, gəl. Gözləyirəm, inşallah olar. Aşq olmaq istəyənlər. Hamının həyatında aşq olsun. Amin, inşallah, buyur. Yalan səsənə, aşq olmaq. Tenimden
ak gönülden aşk geç tenimden gel gir kanıma Çok sağ ol. Teşekkür ederim. Ben düşünüyorum ki bugün bizim efirimize bakan, çünkü özürümüz tam sen yoktu ha bugün hiç kim bakmıyor bize. Yoksa olup imkan yoktu koşmaya. Çünkü elçilere göre varsa olsun da ne olsun ki? Yine bir de 50 de adam koşur sıfır nenesinin ad gün tebrikleri babasının. Bugün yoktu sual verdim tamaşaçılara. Sonra da bize yazdılar ki koşmadılar efire. Ona göre bugün Nesli Körünlük Hanım da bugün bu birinci günde diye iki gün yatırlar. Birinci günden uyanmaya başlayırlar. Birinci gün biraz stresli iş günüydü de. İlk günü de bugün akşam saat sonra kefleri olmuyor. 19.00'da Toylar Kralı'da var orada olacağım. Bugün benim en azap günlerimden de. Hafta içi iki gün seher de efir, akşam efir. Saat 19.00'da bakarsınız. Ama hanımlarımızın en çok sevdiği ziynet eşyaları var ki bugünlerde oradan da sizin safir cevheri en güzel ve en yeni üslubda kızıl eşyaları getirir. İndirim stokunuzda hansı məhsullar var? Çünkü indirim deyende hanımlar, bu yani ki yemeği de ördek, harap olsun ki tez indirim ölçüsü. O da bir alınıp, çok alınıp biraz ondan stoklar olur. Buyurun bu hakta Sema Hanım danışsın. Her birini salamlayıram ilk önce. Belə deyim, hal-hazırda mağazada indirim stokumuz necədir? Outlet bölməsi yaradıldı Şəhli xanım tərəfindən. Həmin outletdə sadəcə belə deyim, seçilmiş məhsullar və belə deyim, komplekt dəstidir, sırğasıdır, üzüyüdür, satılıb qolbağı qalıbdır. Misal, onlar əslində hamısı çoxu məsələn, yeni kolleksiyaya aid olan Cetaşdır, Tekindir, Minasdır. Bu kolleksiyadan olan məhsullar da var. Köhnə kolleksiyadan olan məhsullar da var ki, tək-tək qalıbdır. Onları outlet bölməsi yaradaraq həmin endirimə salmışıq. Demək olar ki, hal-hazırda artıq endirimdə olan məhsullar çoxu bitibdir, biraz qalıbdır hal-hazırda. Amma ki, endirim stendimiz davam eləyəcəkdir. Bu aydan başlamağının səbəbi isə bu ay Şəhli xanımın doğum günüdür və bunun enerjisi ilə... Ayın 9-u. Hə, yox, əkizlər döyür. Buğa bürcü. Üz istəyirəm, 14-dü. Çox istəyirəm, 14-dü. Hə, buğa bürcüdür. Onun enerjisi ilə başlamışıq həm də endirim atlet stokumuzda. İnşallah davamlı olacaqdır. Doktorumuzun da ad günü mayın 14-dürdü. Maşallah. May ayının 13-ü. Pərvi, sənin ad günü 13-ü günüdür, yoxsa? 13-ü. Bunlar hamısı buğa bürcüdür. Buğa, sen de buğasın, yok. Mayın 30'u kardeşim, buradan tebrik ederim. Ekizlerdi kardeşim, tanıyorum. Lütfen kardeşini salamlayıram. Çok hürmet ettiğim bir insandı, doğrudan. Ekizlerdi. Yola gelirsen ekizlerine. Yola gelirim. Müəyyən vaxtlarda olur ki, sözümüz çəp düşür. Deyirəm ki, ekizlərdir, eybi yox, indi birazdan özünə gələcək. Elə olur. Telefon qədərdə tamaşaçımız var. Nərgiz xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Necəsiniz? Yaxşıyam, çox sağ olun. Düzün deyirsiniz, bizə zəng vurdunuz, yoxsa bizdən sizə zəng gəldi? Yox, mən sizə zəng elədim. Qızlar çox sağ olsun, əlaqə yaratdı. Təşəkkür edirəm. Birinci mövzumuzla bağlı fikir soruşum sizdən. Bu günləri eyni müğənniləri efirdə görmək siz tamaşaçıları bəzən bezdirmir. Çünki mənim anam mənə hər gün, nə bilim, aş pişirsə, mən yemərəm. Adam deyə bir gün makaron sufu yemək lazımdır, bir gündəm kotletsa. Necə olur sizcə? Məncə, fərqli olmalıdır. Fərqli çağırmalısınız. Yəni, hər gün eyni, bəzilər də ümumiyyətlə, heç oxuya bilmirlər, amma gəlirlər. Bax, onlara mən sizə məsləhət görürəm. Bir müəllim kimi, bir ana kimi fərqləndirin. Yəni, düzdür, sizin verilişiniz çox yaxşıdır, baxımlıdır. Çox sağ olun. Var olun. Bəli, baxırıq. Neçə ilə müəlliməsiniz, sizi istəyirəm?
Bəli. Neçə ilin müəlliməsisiniz? 44. 44 ilin müəlliməsi. Allah sizə nə üzrə, üzr istəyirəm? Mən tarix üzrəyim. Öncə öz ixtisasım üzrə işləməmişəm. Və vaxtında artıq elə bir yoma getdim, texnologiyanı götürdüm. Yəni, həvəsim olduğuna görə. Mən sizə təşəkkür edirəm ki, sizin kimi ziyalılar bizə baxırlar. Valla, mən düşünürəm ki, Azərbaycan ziyalıları hər zaman olmalıdırlar. Çünki bəzən mən sosial mediyada bizim gənclərimizdən görürəm. Elə primitiv suallar var ki, onları mütləq cavab vermək lazımdır. Bəzən çəkirlər, videolar qoyurlar ki, onlar hətta nə isə bilmirlər, bu ayıb olur da. Baxırsan ki, o gənci, yəni primitiv sualdır. Yəni, mən də deyim, alim deyirəm, amma bilirik də onlar. Amma onlar bilməyəndə lap pis olur və bunu göstərirlər, utan verici olur. Amma Allah sizin kimi ziyalıları qorusun, çox sağ olun. Başqa bir sualınız? Mənim sualım Məhəmməd doktoradır. Buyurun. Mənim xəstəliyim, yəni oturaq sinirin vaspaleniyasıdır. Mən indi elə bir vəziyyətə gəlmişəm ki, yeriyə bilmirəm. Yəni, o ağrılar o qədər güclü olur ki, mənə vurur, ayağımı qoymur sol ayaq işləməyə. Mən həkimdən məsləhət almaq istəyirəm ki, o, mən nə edim? Belə deyim, çox sağ olun. Ayrılın xəttəmidən, hə? Deməli, mən ilkin olaraq bilmək istəyərdim. Xanım dedi, neçə yaşım var? Xanımın yaşını soruşmadım. Neçə yaşın? 72. Bakıda yaşayırsınız, Rəna xanım? Bəli, bəli, yeni günəşlidə. Deməli, burada oturaq sinirin vaspaleniyası dedi. Yəqin ki, oturaq sinirin burada nevritindən söhbət gedir. Xəstəliyin müalicə eləməsi mümkündürmü? Mümkündür. Bundan ötürü xanımı ilkin olaraq biz müayinə eləməliyik və həqiqətən bunun diaqnozunu dəyərləndirib təsdiq olunmalıdır. Və ondan sonra həm medikamentoz müalicəsi və eyni zamanda fizioterapevtik müalicə ilə xanımı o ağrılardan, o şikayətindən yəni, tamamilə xilas eləyə bilərik. Doktor, sizdən bir şey xahiş eləyə bilərəm. Buyurun. Onlar bizim Rəna müəlliməni tam təmənnasız qəbul edib müayinə eləyəsiniz. Müalicəsini demirəm. Gəlsin, tam təmənnasız müayinə eləyək. Rəna deyil, Nərgiz müəllimədir. Nərgiz müəllimə, özür istəyirəm. Nərgiz müəllimə, siz bəli. Tarix bəyində dediyi kimi müraciət eləyin bizə. Biz sizin müayinənizi tam təmənnasız, ödənişsiz şəkildə eləyəcəyik. Sizə... Məhəmməd doktor, bir şey də deyim mən buyurun, sizə. Mən buyurun. İki dizlərimi də implant eləniyib, amma vaspaleniya implantdan qabaq olub. Başa düşdüm. Və onda da operasiya eləyən həkim də dedi ki, bu mənlik döyür. Yəni, oturaq sinirin ağrıları, yəni o mənlik döyür. Gəlin belə bir şeydir. Bu iki dizinizə implant bu nə qədər zaman öncə qoyulub sizə implant? Oktyabrda 2 il olur. Hər ikisi eyni vaxt olub, yoxsa arada... Yox, aradan 5 ay 5 fərq var. Hə, onu demək istəyirəm, çünki eyni vaxt. Rəna xanım, gəlin, Nərgiz xanım. Gətirin. Bütün müayinələri ilə birlikdə. Sizi tam təməndasız Helios klinikasında müayinə edəcəklər. Nömrəsini görürsünüz. 099-533-55-55. Aha, götürürüm. Zəng vurun, orada xanımlar götürənə deyin ki, tarixin bir günündə Məhəmməd doktor deyib, mən təməndasız gələcəyim. Vaxt təyin eləsinlərsə, gedin. Orada bir dənə təmənnasız sizi bir dəfə də yoxlasınlar. Çünki orada tam başqa cür aparatlar, yeni aparatlar, avadanlıqlar var. İnşallah çarəsi tapılacaq. Yaxşı mı? Çox sağ olun. Sağ olun, var olun. Var olun. Lətfəm, bir mahnı alaq səndən. Nə mahnısı oxuyacaqsən biz indi? Nə mahnısı oxuyacaq biz indi? Hamı ora baxır. Biz yeni mahnımızı sonda oxuyacaq. Bəli. Amma indi pusula mahnısını oxuyacaq. Buyur. Çevirme yarınlara yapma, yapma. Uzaklar.
Helios Klinikin baş sponsorluğu, Tarz Mebel, Elnara Canlı Beauty Mərkəzinin xüsusi sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, sonsuzluq uzmanı Olcay Turqut, Qüsursuz Nitq və Psixologiya Mərkəzi, Androloq-Uroloq Elnur Hüseynov, Aid Xaricdə Təhsil Mərkəzi, Safir Cevaları, Tarixin Bir Günü reklamlardan sonra davam edir. Dünyanın ən böyük xaricdə təhsil mərkəzlərindən biri olan Aid Qrup şirkəti 2016-cı ildə Nigar Fərhad tərəfindən Amerika Birləşmiş Ştatları New York şəhərində yaradılıb. Aid Qrup dünyanın 16 ölkəsində filialları ilə sizlərin xidmətindədir. Aid Qrup tələbələrdə xaricdə təhsillə yanaşı, dil hazırlığı, iş və siyasət, xaricdə təhsil, magistraturaya hazırlıq və sənəd göndərilmə prosedurlarını təklif edir. Əgər təkcə ixtisasınız varsa, dil biliyiniz yoxdursa, karyeranızı uğur əldə etmək istəyirsinizsə, mütləq də ki Aid Qrupun peşəkar mütəxəssislərinə havalə edin. 070 303 4149 070 830 0210. Safir Zərgər əşyalarının ən doğru ünvanıdır. Mağazda xanımların zövqünə oxşayacaq hər növ zinət və qızıl əşyaları var. Qiymətli daşqaşlarla bəzədilmiş dəstlər, alyanslar, bilərziklər, boyunbağlar göz qamaşdırır. Hətta az yaşlı uşaqlar üçün də bol-bol çeşiddə qızıl əşyaları var. Hər bir alıcıya qutulaşdırılmış hədiyə və Safirin xüsusi şirniyyəti təqdim olunacaq. Özəl zinət əşyalarının sahibi olmaq istəyənlər yolunuzu Safir mağazasından sala bilərsiniz. Atatürk Prospekti 2B-də yerləşir. Əlaqə nömrəsi 050 776 14 14. Sənin adının ürəyimdəki yeri hələ bomboş. Geri gələcəksən nə zaman, fikir edirəm sənə görə qəlbim sərxoş. Daha o şirin xatirələr səni əvəz etmir. Gəl görüşək sənə, səndən danışım bir-bir. Tükənib dözümüm, yumuram gözümü. Elə ki itirdim, tapıram səndə mən özümü. Gecələr dedi ki, səni necə ağlattığını, yuxuna haram qatdığını de ona, de ona. Xəyalıma yenə sənsən. Uzun gecələr ay ışığında səni düşünüb darıxıram mən. Ah, nəfəsim sənin ətrindən doya bilmir. Gəl görüşək sənə, səndən danışım bir-bir. Tükənib dözümü, yumuram gözümü. Elə ki itirdim, tapıram səndə mən özümü.
gəlib deyil oranı. Çox xoşuma gəlir, çünki sən, buradan dostumuzu salamlayıram, doğrudan da hər zaman sənə dəyər verib. Mən düşünürəm ki, mikrofon taxmışam, burada qalır, iş olmaz, iş olmaz. Efirtdən olur, yadımdan çıxıb. Mənə də olardı, bir dəfə mən də bir səhv edeyim, çıxmayın. Yəni, bu günləri heç bir dənə zəhmət olmasın, Şəkər xanım bunu tutun. Şəkər sən aysan, ay canı yanmış. Hə. Yəni, bu günləri doğrudan deyiş, xalq artisti olmamışdan da əvvəl illərlə də bir dostluq eləmişsiniz. Dost. O deyin onanın heç yerini heç şey vermiş. Bu da deyin onanın, deyin ona, yəni de ki, ona, deyin onadır bu. Hə, bu deyin onadır. Samir, hərdən deyirsən mi dostlar var ki, nəsə belə bir məsləhət verirsən? Hər zaman. Əgər lazımdırsa, istəsələr, ya nəyəsə bilirəm ki, bu ona yaxşı olmayacaq həyatında. Mütləq mən düşünürəm ki, bir dost kimi ən azından bir söz deməliyəm. İstəmərəm dostum. Təbii ki, bizim dostlarımız bu sahədədir çoxsu və onların tamaşaçı qarşısında bir məyus olmasını istəmərəm təbii ki. Mən sən bir kadrova baxdım. Ad günündə bizim dostumuz Aytəkinin verilişində müəllimin gəlmişdi. Necə orada uşaq kimi oldu? Bu günlərə qayıtdın orada. Sabir Abdullayev, mənim Muğam müəllim olub. Və bir az gəncliyi ilərbə qayıtın. Zəyir, indi gəncsin, amma baxmadı, indi ən azından. Təbii ki, onun üstündən çox böyük illər keçmə. Onda mən yox, məktəb baxdım. Sabir Abdullayev demirəm. Məktəb müəllimində gəlmişdi bir dənə ora. Əlində yox. Gül. Verilişdə. Verilişdə, Aytəkinin verilişində ad günü verirdilər, ha? Xəzər televiziyasında. Müəllimin gəlmişdi ora. Sinif müəllimin. Yox. O sinif müəllimin döyürdü, Muğam müəllimin idi. Yox, bir Gövhər Həsənzadə idi, bir də Sabir Abdullayev. Muğam müəllimin. Ay, bana, mən bir, sənin bir məktəb müəllimində gəlmişdi. Yox, səhv deyirəm, yadımdan çıxıb. Yox. Ha, zəng vurmuşdu zəng o. Zəng vurmuşdu, o Vaqif Qərənzədə zəng vurmuşdu. Adı yox, ey, bir dənə kişi gördüm, əlində gül gəldi. Aytəkin ona gülü verdi, müəllimlər günündə. Sənə, o da gülü sənə verdi. Dedi ki, Samir bizim... Sabir Abdullayev. Hə, o Sabir. Hə, mən Cabir Abdullayevlə səhv salıb. Sabir Abdullayev. O Cabir Abdullayevin doğma qardaşıdır. Sadəcə o da mənim müəllimim. Bu görürsən Allah can sağlığı versin və bu layihə yönündə bizim dostumuz, bizim MTV-də musiqilərimizi, kliplərimizi doğru düzgün yığan, bizə təqdim edən və özü də bir bəstəkar kimi gənc olsa da çox istedadlıdır. Səfər mənim üçün doğrudan istedadlı gənclərdəndir və bu komandonda varsa sən daha da həvəsləndirəcək Səfər. Həvəsləndirir, mən düzün deyim. Səfər zaman elə oldu ki, biz haradasa ay yarım, iki ay bundan öncə sadəcə sakitcə telefonda danışanda gəl başlayaq. Başlayaq, elə bir həftədən sonra da biz başladıq işlərə. Sənə düzün deyim, gəldi, mahnı gəldi. Darıxmışam prodüsörlük üçün, heç kimdən işləmirəm müğənnilərini. Nəsə darıxmışam. Gəl bizim komandaya. Yox, sən çətin adamsın, yox. Amma öz işim üçün darıxmışam, bunu icra edirəm. Nəsə indi seçim arasında qalmışam, bir-iki tənə təklif var. İstəyirəm başlayayım, çünki burada da işim qalacaq. Keçən verilişdə mənə təklif eləmişdim. Əlim cibində olsun, ay xanım. Mənim əlim hər zaman cibində. Hər zaman cibində. Yetər ki, sən gəl. Canım mən, gördüm, bir təklif gəldi. Amma mənə elə söz demirik. Yox, sən əlim cibində olmasa da olar, sən dostumuzsan. Doktorumuza sualımız olacaq, amma mən şəkilləri istəyirəm biz hazırlayaq. Və mən gəlim burada diyanım. Doktora mənim sualım var idi. Doktora sualımız var, onu da ver doktora, ikisini göstərin. Sualı ver, onu da bu sualısı çıxıramadır. Bayaq qığırdaqlar haqqında dediniz ki, onlar yeyilir. Hətta belə bir söz eşitmişdim demək bu haqda ki, xoruz pipindən nəyisə alırlar və onu dizlərə iğnə ilə yeridirlər. Bir müddətlik, hardasa 6 aylıq, 8 aylıq belə bir prosedura da var. O yəni, düzdür. Mən neçə ildir bu sahədəm, xoruz pipindən nəyisə birin dəfə deyişdim. Yəni, mən bu həqiqətən deyirəm. Yəni, belə deyim, həqiqətən deyirəm. Necə deyim sizə? Bəlkə Türkiyə şəhərədə doktor. Yox, Türkiyə şəhərədə deyim. Amma iğnə Türkiyə şəhərədə olur. Xoruzun pipiyi nə buydadır ki, o papacığı qaynayan nasıl? Pipiyinlə. Yox, ola bilər, bəlkə də Samir bəy bunu haradasa eşidib. Amma belə deyim, mən belə bir elmi sübutu olan və yaxud da belə deyim, hər hansı bir araşdırma ilə qarşılaşmamışam. Məsələn, siz dediyiniz başqa bir şeyə gətirək. Bəzən bunları deyirlər, nə bilim, balığın, akulanın qığırdağından hazırlanan, nə bilim, oradan falan filan hazırlanan tabletkalar. Bir şey deyim sizə, bir mənalı şəkildə bunu bilin ki, bu günə qədər heç bir elmi bir kəşf yoxdur ki, hər hansı bir oynaq daxilindəki qığırdağı və yaxud da ki, dizdə qığırdağı bərpa eləyib tamamən yenidən əvvəlki vəziyyətə qaytarsın. Bunu vaxtında profilaktik olaraq müalicə edib,
qarşısını ala bilərsiniz. Sıradan çıxdıqdan sonra heç bir şey, heç bir xandra protektor, heç bir iynə, heç bir tədavi yöntəmi bunu geri qaytara bilməz. Bu artritə hər bir şey aid. Artrit başqa bir şeydir, artroz. Artroza belə deyək, gətirib çıxardıbsa, əgər ikinci dərəcəli artrozusa, bizim apardığımız müalicə bu ikinci dərəcəli artrozu yox eləmir. Biz bunun ikinci dərəcədə qalması üçün çalışırıq. Yəni, çünki bu 3-ə 4-ə gəlib çıxanda artıq o diz protezə gedəcək. Ona görə vaxtında ağrının üzərinə düşüb, vaxtında müalicə eləmək lazımdır ki, protezə getməyəsən. Vaxtında tamam, xoruzun başını kəsmək lazım idi ki, onun pipiyi orada hər yerə gedib girməsin. Günahkar burada hamısında o xoruzdur. Bana Pərviz bunu götürüb kəsəcək, verəcək səhifəsini, bayaqda onu verir. O xoruzu kimi qatır, kimi ona gətirəcəksən? Yo, mən əslində həqiqətən də eşitmişəm. Hətta deyiblər ki, mənim bir köhnə bir dostum var idi. O anası üçün başqa bir ölkədə bunu dizləri üçün elətdirmişdi. Mən onun üçün bu yadımda qalır. İynə kimi vururlar bunu. İynə kimi vururlar onu. Hardasa bir 6-8 aylıq belə. Biz gələn həftə bir xoruz alıq, kəsərik görək. İynələridir yəqin. Görək, gələn həftə doktor. Bəli. Biz xoruz alıq, kəsək onu başından. Görək, onun qaynadanda nə çıxar onun başından. Yeni tema var. Yeni tema var. Pərviz. Hə, yetişdi toy axşamı, durun yandırın şamı. Bugünləri Pərviz bizim dostlarımızdır. Burada göstərdiyim bütün müğənnilər, bax, birdən kəsib küsür mənim ad günümə gəlməzsiniz, bilirsiniz, sizi niyə yerəm, sizə sonra şəkilinizi baş uşağı verirəm, Efra. Yəni, biləsiniz. Mən sənin üçün göstərdiyim və hər biriniz üçün, sənə göstərmişəm onları, təzədən daha təkrarlıq olmasın. Gəlin o şəkilləri göstərək, əgər imkan varsa, ortada şəkilləri verək, imkan varsa. Birinci ilə Pərvizin danışma, indi danışırsan da hissən. Hə, danışıram. Hisslərin gəlib, ücret danışırsınız da. Yəni, danışırıq, normaldır. Bugün sənin üçün his, 2 il bundan qabaq şov biznesi addımlarını qoyub və böyük addımlarla hit mahnılar yazan hissdən bugün nə görürsən? O gün 2-3 il bundan qabaq və hindi. Bugün o komandaya müraciət edib, komanda ilə işləyir, amma belə deyim də daha durğun işləyir. Yəni davamlı ötən ilki 2 il öncəki belə deyim drive yoxdur onda hal-hazırda. Yox. Bilmirəm. Yəni gündəmdə deyil bugün his. Gündəmdə deyil deyəndə, yəni danışan da deyil, gündəmdə deyil də belə baxanım. Mahnıları ilə arada çıxır, yəni öz fanatları sevənləri var. Son kitin haçan işitmişsə, neçə il bundan qabaq? Axı, düzün deyim, axırıncı Laylay mahnısı yaxşı idi, yəni çox dinlənilir o. Amma belə ümumi əvvəlki mahnılarının barışında deyil, karma kimi deyildi. İstəyirəm daha səni görmək, onun kimi kiti yoxdur. Onun kimi deyil, amma bir yaxşı idi, mən bəyəndim onu. Sən nə düşünürsən his haqqında? Pərviz deyir ki, yeni komandası var. Məncə, bu haqda ən birinci komanda düşünməlidir. Çünki ifaçı, təbii ki, hər bir ifaçı istəyir ki, onun mahnıları hit olsun, sevilsin tamaşaçı tərəfindən. Bəlkə o mahnıları hələ tapa bilmirlər. Bu da olabilir. Mənim üçün, qoy qalsınlar üçün də pencərdə, mənim üçün ən maraqlısı budur ki, niyə hamısı, bax, hissə də bu aiddir. Bütün yeni çıxan müğənnilər, ya Röya xanıma rəqib gəlirlər, ya da deyirlər ki, biz Aygün Kəzimovaya rəqibik. Biz Aygün Kəzimovaya deyirlər, ən çox Röya xanımı deyirlər, amma hələ rəqabətdə o lokomotiv gedirik, gəl çata bilmirlər. Gəlib onların sırasında... Bir niyə adlarını çəkirlərsə? Mən bugün düşünürəm ki, mehin beynində elə bu müğənnilər tutub ki, mən bunları gəlib keçəcəyim birinci ki, sonra obrisi mərhələyə atlayım da. Niyə birinci obrisi mərhələdən başlayırlar? Arxı oppanmamış, çox ideal danışırlar da. İdeanı danışmaq üçün alt yapı olmalıdır. Onların, belə deyim, tək mahnı ilə sən heç nə əldə edə bilməzsən, sən hər tərəfli olmalısın. Sən media ilə əlaqələrin yaxşı olmalıdır, haqqında davamlı xəbərlər yazılmalıdır, televiziyalarla aran yaxşı olmalıdır. Problem odur ki, digitaldan gələn müğənnilər düşünürlər ki, hər şey rəqamsal platformalarla yekunlaşır. Və bunu əllərinə bayraq tuturlar. 10 milyon baxışın var, 1 milyon... Onluq deyil də. Niyə o müqəmmin onu tutur deyəndə? Bu günləri Azərbaycan estradasında 2 dənə deyək ki, bəlkə də özləri üçün. Yəni, kumir gördükləri adamları keçmək istəyir. Kumir başqa şeydir. Yəni, bu adam bunun yerində olmaz. Mən özümə kumir Vagif Gərəzadəni görürəm. Mən özümə kumir Nigar Aksadəni görürəm ki, prodüsör kimi tarix yazıblar. Amma mən birdən-birə gəlindim ki, vəsə o. Əvvəl Vagif mənim idi, indi mənəm. Deyələr, ay qardaş, duyan görürməsə Zeynəb Şəbnəm Qəhrəmanov özlərində işləyir. Bir mahnısı var, hansı ki, çox patlatmışdı. Ağır cinayət.
mahnısı. Sən bugün bu günləri Balali ilə klip çəkdirdi. Mahnılar trendə düşdü. Səncə burada kimin rolu böyüdü? Balalinin də Balalinin rolu böyüdü. Çünki Balali bugün belə deyim də o müəyyən bir kütlə var ki, onun Röya xanımın sözünüzə Şirin oğlandı Balali. Bir Balali Şirindir, bir də mən. Buyur. Ha, belə, nə bilim, mən Şəbnəmə düzü çox qulaq asmıram. Ağır cinayətləri də mən sevməmişəm əslində. Yəni, yox, bugün özlərində işləməyi ilə, değişməyi ilə, bax, geyimi değişir, fotosessiyalar değişir. Yavaş yavaş işi var. Yavaş değişir, amma musiqi janrı değişmir axı, musiqi janrı odur. Dəyişmək ona deyirlər ki, dəyişmək ona deyirlər ki, hər tərəfli değişirsən, özünü, belə deyim də, bir səviyyədən gətirirsən başqa bir səviyyə. Amma eləmirlər axı bu bunlar onu. Samir, xanımın eşitmirsən Şəbnəmin ifalarını? Yox, düzün deyəcəm, heç bir ifasını tanımıram. Sadəcə görmüşəm belə sosial şəbəkədə bir neçə video. Məncə heç Balali ilə də duet eləməli deyildi yani, də. Yəni, nə ehtiyac var ki? Yəni, mahnısını bilmirəm. Mahnıdır, köşür, simasını görmüşəm, mahnısını bilmirəm. Növbəti ifaçımızı gəlin deyil. Mən sevirəm Şəbnəmi, dostumdur və özlərində işləyir, öz auditoriyası üçün. Dilarə Kazımov, Dilarənin qulağını niyə gidir şəkildə, düzəldin onu? Dilara tək qulaq döyür axı. Şəkili birinci düzəldin, sonra efirə verin. Bir dəfə bu yana çəkin, nə şəkili yəni? Şəkil belədir, bilirəm, amma saçın kəsmişdə. Bunu geri bizim montajörümüz düzəldiydi efir üçün. Dilara bugün aktualdı ya, yox, bax, İtaliyada çəkdirmişdi o, güya çılpaqdı. İtaliyadan bu yana patlattı da, misal üçün. Dəm, dəm, dəm olmuşam, ondan sonra patlattı və Belə deyim, dəm olmuşam Dilarənin fəaliyyətində belə bir çevriliş idi ki, o daha çox mediatik oldu, daha çox televiziyalara ayaqlaşdı. Yəni, çünki əvvəlki janrı ilə filan çox çağırmırdılar. Amma düzün deyim, düz dəli-dəli yaxşı mahnıdır, amma məncə hələ Dilarə istədiyi mahnını tapa bilməyib. Sən nə deyə bilərsən Lətifə Dilarə haqqında? Kütləviləşəcək mahnı tapmayıb. Dilarədir, Səmradır, çox istəyirəmi dostlarımızdır. Amma onlar kütləvi hal ala bilməyiblər hələ ki, kütlə çox tanımır onları. Müəyyən bir qisim tanıyır. Çox talantlıdır Dilarə, çox da maraqlı səs rəngi var onun. Yəni, məsəl üçün, heç kimsəyə bənzəməyən bir səs rəngi var. Səhnədə də gözəl görsənir. Amma bəlkə... Düzdür, bir dənə ona bəlkə də elə bir mahnı lazımdır ki, ona yaxşı hit mahnı lazımdır. Daha hit mahnılar lazımdır ki, amma hit. Çünki həqiqətən də fərqli səsi var. Dostumdur Dilara, ad günü belə gəlmişdi. Həm dostumdur, həm sevməni... Biz sənətdən danışmıraq, ha? Səsi var, mühini də göstərim. Səsi var, yoxdur, yox. Bugünkü gün aktuallığından danışırıq müğənilərin. Buyur. Dostumdur, hətta sevməni klipimdə belə rol almışdı orada. Bir sevdiyim insan kimi. Amma ki, çox istəyirəm təbii ki, Pərviz düz deyir, var mahnılar, indi dəli, o da var, indi arada səslənir. Amma Pərviz düz deyir ki, o mahnını hələ ki, elə bir ki, Dilarənin o lap belə partlayış mahnısı olmalıdır. O, özü də bəlkə də gözləyir bir ifa çıxım olmalıdır. Özü də gözləyir, əlbəttə ki, onun üçün çalışır ki, o da hit olsun. Çox çalışqan bir insandır, onu da bilirəm ki, çox çalışqan bir insandır. Çalışqandır, işləyir, hər yerdə istəyir olsun. Məsəl üçün, tədbirlərdə olur, kanallarda olur, nə bilim, belli işlərdə filan da, medyada var. Biz keçdik, biz qutarmadıq axı. Müzakirəmizi Dilarədə qutarmadıq da biz. Dilarəni göstərir, mühindir deyəcək onun haqqında, dostlar olar. Mən deyəndə keçər zəhmət olması. Qaytar onu Dilarəyə, qaytar mənə iş kimi. Nə deyə bilərsən? Dilarə obrazdan obraza çox rahatlıqla keçə bilən, bəli, plastilin kimi bir artistdir. Həm də musiqi təhsili olan bir ifaçıdır. Dilarəni həm xarakterinə görə çox sevirəm, çox yaxşı insandır. Pərvizin sözünə qüvvət, bəli, ola bilər ki, böyük kütləyə xitab edə biləcək bir mahnısı yoxdur. Amma mən düşünürəm ki, o elə bir tərzdə mahnılar oxuyur ki, məncə heç onun belə də böyük bir kütlə... Kütləyə ehtiyacı da yoxdur. Bəli, yəni onun... Növbəti o da düzdür. Müğənnini göstərək. Türkiyəndən getdilər, Zeynəbə əbi yoxdur. Zeynəb Həsəndir. Zeynəb Həsəni, mən belə o dairədə, o ətrafda mənə görə ən cool olan Zeynəbdir. Yəni, ifa tərzində də pop artist olma potensialı çox yüksəkdir onda. Səs rəngi də çox gözəldir. Yəni, mən çox bəyənirəm Zeynəbi. Samir, tanıyırsan Zeynəbi? Belə görmüşəm, yəni, mahnılarını tanımıram da. Yəni, mahnılarını tanımıram. Əgər
O tərzdə Pərviz dediyi kimi oxuyurlarsa, mən baxmayacağım. Sosial şəbəkədə də görəndə, yəni iki not belə işləndə... Zeynəbin mahnıları qismən fərqlənir. Buyur. Yəni inciməsinlər, həqiqətən, zövq olaraq dinləmirəm. Mən bu yaxınlarda bir gözəllik salonların birində saç ustam Zeynəb xanımın mahnısını qoydu. Dedi ki, tanıyırsamı bu xanımı? Simaca tanıyırdım, ötən verilişdə də demişdim, amma mahnısını bu yaxınlarda eşitdim. Aram-aram mahnısını qoydu. Mahnı da gözəl mahnıdır. Səs avazı da gözəldir. Mənim o xanıma bir dənə təklifim var ki, ya çevrəsini bir balaca dəyişsin ki, onu artıq başqa cür... Müğənni çevrəsini yoxsa dostlarını? Elə müğənni çevrəsini ki, onu artıq başqa cür qəbul etsinlər. Çünki o xanım digərlərindən həm səs avazı olaraq fərqlənir, həm repertuar olaraq fərqlənir. Yəni, hint mahnıları ritmi üzərində ifa etmir. Digərlərindən fərqləndiyinə görə məncə çevrəsini dəyişməli. Bu çox gözəldir əslində ki, o ritmlərdən onlar bir dəfə, iki dəfə istifadə etmək, üç dəfə onlardan biz də istifadə edə bilər. Amma mütəmadi bunu istifadə edəndə bu artıq bizə aid olmayan bir şeydir. Sadəcə Azərbaycan dilində sözlər var. Biz Röyanı necə bilirik? Lirik mahnılarının şahsadəsi kimi onu deyirlər, biri çox istəyir, onu şad edir, belə. Röya bir mahnı oxudu, gedək sənə gül dərim. Onu mən elə belə evdə zarafat eləmişdim onunla. Həm də təqdimatdan çox şey asılır. Baxmayaq ki, deyirlə bayağı mahnıdır, nə bilmək. Yəni, mahnının təqdimatı elə belə bir balaca bir parça efirdə onu oxumuşdu. Elə belə zarafat üçün etmişdi. Nə deyə bilərsiniz Zeynəb haqqında? Düzdür. Ona qoşduram ki, təqdimat çox önəmlidir. Aranjiman çox önəmlidir. Düşünürəm ki, aranjiman edəndə, mahnını ifa edəndə kimsə mütləq şəkildə müğənniyə biraz yol göstərməlidir ki, necə ifa eləməyi və s. Müğənilər də qulaq asmağı bacarmalıdır, əsas məsələ. Biz deyirik o qızlar haqqında, amma həqiqətən də hərəsi də talantlı qızlardır. Bir də qeyimləri də, zövqləri də hər şey yerindədir qeyim barəsində. Mənə elə gəlir ki, mahnılar da bir az onlara köməklik göstərmək lazımdır. Yenilikləri olsun. Çox da öz üzərində işləyirlərsə, dəyişmək istəyirlərsə, o insanlara hər zaman hörmətlə yanaşacaq. Səmra, mən Səmranı çox istəyirəm. Şəxsən tanışdığım var, anasına böyük hörmətim var. Amma Səmra bu günləri bir xarici ulduzun prodüsterinə əməkdaşlıq edir. Son klipində demək olar ki, qız Azərbaycanda bir revolusiya yaratdı geyimi ilə. Amma mahnı ilə deyəcə bir 10 min adam baxıb, 20 min. Yəni, soyunmaqla deyil də, mən bunu başa düşdüm ki, yəni, əgər deyirdilər ki, vaxtında aynən flankəslər soyundu gəldi, bugün soyunmaq rol oynamır. Pərviz, nə deyə bilərsən? Yox, artıq adi hal alıb deyə, hamının klipində demək olar ki, body də görürlər, açıq saçılıq da görürlər. Səmra bugün aktual da aktual deyil. Səmra yox, aktual deyil, amma özü istəsə aktual ola bilər, özü istəmir, özü meyilli deyil buna, hər bir işə çıxmır, açıqlama vermir. Həqiqətən də Səmrada olan potensial, o xarakter yoxdur. Bəli, o istəsə böyük arenalara çıxa biləcək. Yəni, dünya arenasına çıxa biləcək müğənnidir. Dünya arenasına çıxa biləcək bir müğənnidir. Şovsu, Formula 1-dəki şovsu da bunu özünü göstərdi. Canlı ifası, görüntüsü, rəqsləri. Yəni, səhnəyə çox yaraşır, hərəkətlidir. Rəqsi bacarır, ifa bacarır. Sadəcə Pərviz dediyi kimi də indi insan yəqin ki, özü istəmir. Nəsə bir balaca edir, yəni ki, qoy bu belə qalsın. Həm də ki, artıq biz onun imicinə alışmışıq. O ilk klipi deyil, ilk geyimi deyil belə. Hər zaman belə olub. Artıq Səmranın bu, necə deyərlər, stilinə biz alışmışıq artıq. Və növbəti bəylərimizi iki nəfərdə göstərək, keçir sponsorlarımızı. Düşünürəm ki, son vaxtlar öz performansında yeniliklər edən Elvin Babazadə haqqında nə deyə bilərsiniz? Çox bəyənirəm Elvini. Çünki əslində, belə deyərdim, cavanların sırasında seçilir, özünü təqdim edə bilir, çalışır daha da gündən günə yaxşı olsun. Bu barədə çox bəyənirəm onu. Buyurun, Mehin xanım. Elvini mən də çox istəyirəm. Çox istəyirəm, mən də səni çox istəyirəm. Səhniyə yaraşır. Sənətdən, yox, bugünləri... Səhniyə yaraşır. Yaraşır. Və öz üzərində işləyir. Əvvəlki ifaları ilə indiki ifalarını tərəziyə qoysaq, əlbəttə ki, indiki ifaları daha dövrə uyğundur. O vaxt Balkan mahnıları ilə gündəmə gəlmişdi. O, Aziz'in repertuarlarından biraz belə. Amma indi deyişdi. Bəli, indi o artıq mənə elə gəlir ki, öz obrazını tapıb və onun üzərində də biraz deyişdirsə, Pərviz Elvini görəndə nəsə belə qaşqabağı oldu, nəsə problem var? Yox, qaşqabağım olmadı. Danışmışsınız. Danışıram. Bə nə oldu birdən? Pərviz belə verərdim. Hansı müğənnədən soruşub, birinci sual Pərvizə danışmırsınız. Yox, mən o mimikasını gördüm ki, belə oldu yəni. Nə deyə bilərsən?
Nə deyə bilərəm? Elvin istedadlı oğlandı, özü də yaxşı uşaqdır, yəni çalışqandır, istəyir nələrsə eləsin. Mən sadəcə biraz səhnə obrazını bəyənmirəm onu. Nəyini bəyənmirsən? Geyimləri zövqü seçmir, xoşuma gəlmir o, yəni. Bəlkə bir ildə 3 dənə prodüsor değişdiyinə görə belə oldu. 3 dənə prodüsora yaxın değişdi. Turalla işləyirdi, sonra getdi Anar Mədətovdan işlədi. Sonra Anar Mədətovdan sonra bir dənə oğlandan işlədi. İndi təzədən qayıtdı Turala, səhv etmirəmsə. Yəni, biraz ortada qaldı bəlkə. Ya, ama yəni istedadlı uşaqdır. Səs rəngi çox maraqlıdır. İstedadlıdır, səhnədə bir şeylər eləməyə çalışır. Onu görəndə həmişə rəhmətlik, Allah rəhmət eləsin, rəhim-rəhimli gözümün qabağına gəlir. Sanki ondan da bir şeylər kopyalayır, göstərir, amma mənə gəlir ki, yavaş-yavaş tamamilə öz yolunu tapacaq. Və son müğənni göstərəcəyik. Mən bunu saqqallı sevdim. Nədənsə saqqalsız İtaliya, İspanya kinolarında, o deyir, İtaliya, İspanya malıdır, deyir. İspan kinolarında o Don Juanlar satdır, o deyir, üzü saqqalı qırxım, onu oxşayır. Pərviz nə deyə bilərsən? Bax, Altın Kələbəyə də getdi, mükafat da aldı. Yəni, bugün bir jurnalist kimi, çünki sən şov jurnalistisə, nə deyə bilərsən? Valla, Ayaz, Ayaz çalış. Qrijas tadı yoxdur. Qrijas falan yoxdur, amma belə bir şey deyim sizə. Mən bəlkə də deyərdim ki, Ayaz babaya bu dəqiqə gənclər arasında ən məşhur olan müğənnilərdən biridir. Topuşum da mənim. Və çox gözəl mahnılar da var, həqiqətən. Bəli, doğrudur. Mən şəxsən dinlədim mahnılar çox. Ayazın mahnı seçimləri çox yaxşıdır. Gənclər arasında, öz rus dilində deyimiz istəyirəm, Pakaleniyası arasında ən, belə deyim, son mahnısı səhvətimizdə Karusildi. Marmelat. Marmelat, Karusil neydi? 2-3 gündür çıxıb. Hə, Marmelat. Yəni, adam həqiqətən öz yaşlıları arasında ulduzdur da, yaxşıdır. Yəni, mənim çox xoşuma gəlir. Pop səhnəsinə yaraşır. Samir. Xanımlar daha çox qırağdan görür bəyləri. Məncə, xanımlar daha çox desinlər bəylər haqqında qırağdan necədirlər. Heç, o ikisi də dostumda, amma heç birinin əzbər mantısını bilmirəm birinin də. Lətifə, sən necə bəyənirsən? Mən görürəm ki, hər zaman gündəmdədir, yəni sosial şəbəkələrdə, amma mahnılarını eşitməmişəm. Biraz afropop tərzində oxuyur, ona görə yəqin ki, sizin qulaqsınız, musiklər daha çox oxuyur. İndi sizin şəkilləri götürün. Samir qısa bir cavab verəcək, qısa çünki sponsorlarımıza danışır ki, bu xanımlardan hansı ilə duet oxuyardın bugün göstərdiyimiz? Xanımlardan? Dilarə yoxsa Səmra? Düşünürəm... Dilara. Amma bilmək olmaz, Səmra ilə də hər şey olar. Dilara ilə səs səmrəmiz daha uyğundur məncə. Ayaz yoxsa Elvin? Ayazın ifasını eşitməmişəm, amma yaqın ki, Elvin olardı. Sən? Hər ikisi ilə də? Mən hər ikisinin xətrini çox istəyirəm, amma heç biri ilə. Niyə? Ayal, o bir dənə TikTok-da, Instagram-da smiley var, itdi, onu mən sevirəm, mənəm o bilə. Hə, belə eləyir, baxır. Niyə heç biri ilə? Çünki... Tərzimə uyğun deyirlər, mənim yanaşmam fərqlidir, onların yanaşması fərqlidir. Tərzimə uyğundur, tərzə göndərəksən, orada uyğun meybirlər tapaq. Hədiyyətlər gedərəm, könül xanımdan salamlayıram. Biz kiminlə duet oxumaq istəyərsək kişilərdə? Biz artıq bir duet hazırlayırıq. Kiminlə, Zamiqlə, yoxsa Elçinlə? Elçinlə bir duet hazırlayırıq. Elçinlə burada salamlayıram, əgər xəbər doğrusu... Zamiqlə doxumuşuq, amma hər ikisi hazırlıq prosesi. Xəbər doğru idi o barışmalar. Çox sevindim. Allah bütün ailələri xoşbəxt edəsin. Tənzilə xanıma Sabir bəyə çox böyük hörmətim var. Allah balalarını xoşbəxt edəsin. Doktorumuz, sualımız varsa bel ağrıları. Doğrudan da bugün ən çox, mən özümdə də istəyirəm, biz idman eləmirik deyə. Bir damcı əydirəm, bu ər özümü yürəm, 3-4 dəqiqə içində də özümü yürəm. Qalxanda uşaq görürəm, ağrı var. Nədəndir bunlar? Belə deyək də sizə. Mən bunu sizin nəzərinizə ilk öncə çatdırım ki, bel ağrılarının səbəbləri içərisində ən böyük yer tutan elə sırf o beldəki əzələlərdə olan zəiflikdir. Hansı ki, əzələ yenə də burada nəyin üzərinə düşürük? Dayaq hərəkət sisteminin ən böyük parçası olan əzələlərin üstünə. Əzələ zəif olduqda yenə ağırlıq düşəcək fəqər arası disklərin üzərinə, diskləri sıradan çıxardacaq və bu da neyinəcək? Həmən o, belə deyək, fəqər arası disklərdən keçən, o arasından keçən, disklərdən arasından keçən sinirlərdə, radikslərdə baskı yaradacaq, fəqərlərin arasından keçən sinirlər və başlayacaq sizə həmin o sinirin irradiasiya elədiyi, belə deyək, dermatom alanı boyunca ağırlar verməyə. Yəni, bu nə deməkdir? Bu deməkdir ki, yenə hara gəlib çıxırıq əzələ zəifliyinə. Və bel ağrılarının arasında ən böyük yer tutan səbəblər içərisində, ən böyük yer tutan səbəblərdən biri fəqərası disk yırtıqları, protruziyalar, yəni qabarmalar bunlardır ki,
Yəni, bugün müasir artıq tibdə, müasir fiziyoterapiyada bunların demək olar ki, tam, yəni dediyim kimi, dərəcəsinə bağlı olaraq, əgər yırtıq sekvestrə döyüsə, xəstənin böyük dözülməz ağrıları yoxdursa və hər hansı bir belə deyək, funksional pozğunluğa gətirib çıxartmışsa, biz bu tamamilə ağrılardan xilas eləyib, onun diskomfortunu aradan qaldırıb, öz normal həyat fəaliyyətini bərpa eləyə bilirik. Xəstələr bəzən sual verir ki, mənim belimdə yırtıq var, mən əməliyyata mı gedim? Məncə ən önəmli şərt budur. Xəstənin əməliyyata getməsi üçün 5 ən böyük şərt səbəb var ki, yəni bu xəstədə artıq parez var, yəni ayağını atab yeriyə bilmir, əzələ yetməzliyi var. Xəstə artıq böyük-kiçik bayıra çıxmaqda bir problem yaşayır, cinsiz, yəni belə deyək, fəaliyyətində pozğunluq yaşayır, yəni disfunksiya yaşayır. Xəstə artıq dözülməz şiddətli ağrıları var və xəstə dediyim ki, mobilitəsi pozulubsa, bu xəstə artıq bir mənalı şəkildə. Və belə deyim, bunun birinci mərhələdə, yəni bizim çox belə uzman neurocərrahlarımız var, bunlar belə birbaşa əməliyyat eləmir. İlkin növbədə ən azı bir dəfə bir kurs fizioterapiya almasını məsləhət görür. Yox, artıq burada müalicə köməyə çatmırsa, təbii ki, bu tip xəstələr əməliyyat üçün göstərir. Yararlıdırlar. Doktor, amma siz orada eləyirsiniz ki, klinikasından iki əməliyyatlar eləmirsiniz. Siz deyilə ki... Yox, biz onun dediyim kimi, müalicə ilə demək olar ki, zaten sizə belə bir şey deyim, bel ağrısı olan və qrijası olan xəstələrin 90% əməliyyatsız müalicə olunur. Yəni, əməliyyata gedənlər çox az sayda xəstələr. Həkimimizin qəbuluna yazılmaq istəyirsə, 099-533-5555 nömrəsində müraciət edin. Çünki doğrudan da bugün yeni açılan Helios klinikasında bir çox peşəkar həkimlər fəaliyyət göstərir. Nevrologiya, travmatologiya, fizioterapiya, reabilitasiyası, stomatologiya, endokrinologiya, laborator xidmətləri yüksək peşəkarlar tərəfindən icra olunur və səhətinizi 100%-dəki peşəkarlərə həvalə edin. Bugünləri yox, 3 gün bundan qabaq bizim dostumuz operator Ramin'in qızı Nazlı'nın ad günü oldu. Yadımdan çıxdı, təbrik edeyim. 5-ci gün oldu da. Mən təbrik edirəm. O gün olsun 4 yaşı tamam olub. Nənəsinin, babasının gözü aydın olsun. Papasının gül balası olsun inşallah. Nə deyim, o gün olsun ki, məktəbə getsin, papası deyilə onu seyrətsin ki, bizə desin ki, Nazlı məktəbə gedir, o münasibətlə təbrik edir. Bugün hələ sizin nənəvizin ad günüdür, yoxsa anasının, adı nədir ananın? Bahar xanımın ad günüdür, bizim dostumuz, saz ifaçısı Ceyhun'un anasının ad günüdür. Təbrik edirik. Allah can sağlığı, uzun ömür versin inşallah anabıza. Allah var eləsin, balaları hər zaman fəxr eləsin valideynlərini, valideynlər də balaları ilə. Tarz mebel nəyi bizə deməlidir? Bugünləri yay gəlir, hamısı yaya mebel istəyirlər. Tarz mebel evində bağ evləri üçün konseptlər yaradılır mı yəni mebellərlə bağlı? Təbii ki, yaratmışıq. Çünki çox saylı müştərilərin istəyini nəzərə alaraq artıq tarz mebildə bağ üçün mebillər var. Belə deyim, bağ üçün mebilə nəzərdə nəyi tutmuşuq? Yumşaq dəstləri sırf bağ üçün gətirmişik, loft tərzi. Biz də bağda biraz loft moderna daha çox üstünlük verilir. Masa sandalya dəstləridir və eyni qaydada qonaq və yataq dəstləridir. Çünki müştərilər bağ evi deyəndə formalaşır ki, bisyetkalardır, falandır, filandır. Elə bir şeylər yox, bizdə yoxdur təbii ki. Amma çox sayda yenə altını çizərək vurğulayıram ki, təbii ki, gətirmişik. Çox qəşəng və yeni bir üslubda bağ üçün mebellərimiz artıq tarzı konseptdə görə bilərlər. Evinizin istər evinizin, bağımızın fərqi yoxdur. Gözəl, necə deyim, tərz sevən insanlar bilirsiniz ki, tarz mebelə girirsiniz. Orada mütləqdir ki, özümüz üçün istənilən mebeli tapa biləcəyiz. Çünki doğrudan da çox ekskluziv və bildirək ki, bu mallar yalnız tarz mebelə. Niyə görür? Çünki Türkiyənin 3 böyük, hətta 4 böyük şirkəti ilə əməkdaşlığı bağlıdır və ekskluziv o mallar Azərbaycanda yalnız tarz mebelə satıla bilər. Sən bugün bura ekskluzivlə gəlmişsən. Klipi də var. Və ekskluziv deyəndə ki, efirdə ilk dəfədir, amma platformunda, YouTube-unda var. Kimə aiddir mahnının söz musiqisi? Jay Mill yazıb mahnının söz və musiqisini. Aranjman Tərlan Məhməd Hüseynova aiddir. Salamlayırıq dostumuzu. Bəli, hər ikisini də salamlayıram. Klipi İsmailıda çəkdik. Bu, mənim Azərbaycan təbiətində çəkdiyimiz artıq üçüncü klipim. Sənə maraqlı oldu mu ki, klipin trend olsun ya da trendlər üçünsün, yoxsa yox? Sözün açığı, trendə təzə-təzə biraz belə həvəsli idim ki, trendə düşün filan. Daha sonra trendi bir balaca analiz etdikdə, baxdım ki, trenddəki mahnıların kütləsi fərqlidir, mənim mahnılarımın kütləsi fərqlidir. Niyə, o daha gün Kazımova da var, Röya xan da var. Var, amma üçüncü onlardan başqa digər ifaçılar. Yəni, 50-li 30 olur, 50 olur trend. 50 olur, 30 olur, 30 məncə. 100, 100.
Onlar tren, onlar lokomotivdir. Trendi dartanlar da onlar. Yəni onlar həmişə trenddə qalırlar. Daldakilər də o mən bir dənə kinoya baxıram Netflixdə Skvostinyak. Orada min neçə vaqon olurdu. Birinci vaqonda yalnız elitimi insanlar satır olur. Dalda mənim kimi qaraçılar, qırğın eləyənlər mənim özüm kimi. Amma biz gedirik axırda ora çatırıq. Biz gedirik ora çatırıq. Buyur gəl. Ekskluzivi səni həm baxaq, həm də dinləyək. Baxışın bəsidir səni anlamağa, gülüşün bəsidir sevincdən ağlamağa. Həqiqətdimi bu, sevirəm belə çox, ürəyim inanır, gözlərim hələ yox. Sən niyə bəs beləsən, görəsən, qəlbimi ovlamısan, deyəsən, çox sevirəm səni mən, biləsən, canıma xoş gəlmisən. Hər gəlişin yaşadır həyəcan, tut əlimi irəli sonacan, sənlə həyat dəyişib diyaman, hər anıma xoş düşünürəm ki, Azərbaycan estradasında bir Sərtab Erenir var. Çünki mən bu mahnını əgər stilistikasına baxsam, indi anasında mən də musiqi şəhərisində böyümüşəm. Burada bir Sərtab Erenir fanatlığı var mı? Əslində, yaxşı bir şey. Sərtab Erenir çox güzdür. Sərtab Erenir. Mən də onu çox hiss etdim. Hətta deyəcəkdim ki, həm Sərtab Erenir, həm deyərdim ki, İşin Karaca. Bilirəm ki, yəni mən eşidirəm onları. Siz ifa edəndə bilirəm ki, bu İşin Karacayı çox sevirsiniz. Bu əladır. Super. Bir fərqi odur ki, indi sən də peşəkar ifaçı kimi deyə bilərsən. Mehin oxuduğu mahnını özünküləşdirib oxuyur. Çünki bizdə bir çox müğənniləri İbrahim Tatlıses-də necə oxuyub, o da elə oxuyur. Ay, qardaş, o İbrahimdir. O, sən özün olda. Yox, Röyə oxuyubsa bunu, mütləq mən Röyə kimi oxuyum. Aygül, yox, məncə sənin burada biraz yolun düzdür. Çünki Nazimlə dəstək olur, dostumuz burada bilirəm ki, musiqi seçimində necə beğenirsin? Özü də profesional ifaçıdır, profesional musiqiçidir, özü bilir ki, necə ifa eləmir. Mütləq ki, onun içində var idi o, hələ oxumamışdan qabaq ki, mən oxusaydım, belə oxuyardım. Bir hisslərim mütləq ki, içində olub. Ona görə xeyirli uğurlu olsun. Məncə belə mahnıların trendə ehtiyacı olmaz. Bu mahnı musiqi
duya biləcək insanlar. Bayaq sənim lətfəni götürüm, lirik oynayayım, vals oynayayım. Əslində istədim sən tutum əlindən bir vals oynayayım, sonra dedim, yox, ayıb olar. Doktor buradadır, mən durum lətfə ilə, doktorun boyu da var. Doktor, keçən dəfə dedi, qızıl sevirəm, ona görə qızıl taxmısan? Həmişə boğazımda orada. Keçən dəfə yox idi boğazımda. Keçən dəfə çünki üç düymə giymişdim, onun altında pisik görsən. Bunun altında mı qəşəng görsün? Burada göstərməliyik də. Canım doktorum, siz deyilin, belə doktorların yanına gedin ki, yəni problem olsun deyil. Qızıldan danışmışkən, gəl bu qızıllardan da danışaq ki, sən bir mənə dirən görüm, Səma xanım, suallarımız, bir deyək, o qədər burada başımı. Hə, Cetan markası ilə Şəhmaran kolleksiyası haqqında danışaq, çünki bunların da ekskluzivliyi yalnız sizdədir burada, buyurun. Cətəş markası ilk dəfə bu kolleksiyada Şahmeranları təqdim eləmişdi. Mən hazırda üzərimdə bir ədədini özüm üçün giymişəm. Əgər kameradan da görünsə, göstərərdim. Bu Cətəş markasının özəl kolleksiyasına aiddir. Və Şahmeranla yanaşı ayaq bağları da bu il kolleksiyaya daxildir. Həm dəvdədə, həm də kolleksiyaya daxildir. Bu il Cətəş markası bunu da ilkini etmişdi. Yay dövrüdür, yəni xanımlarımız daha çox istifadə edirlər ayaq bağlarından. Şahmeranla zaten şərqi xanımları hər biri daha öncədən də gəlmiş bir, deyəm, əksesuar istifadə olunmuşdur. Biz bu günləri qızıllarda biraz ərəb, çünki bu ayaqlarda ərəb şeyləri, biz ərəb modasına gedirik də. Şərq tərzini, şərq adıları sevdiyi üçün olur. Sənin nənə öndür, maşallah, vaxtında qırlantları olub. Şərq qırlantıdır. Nənəmin üzüydü, onu taxmışam. İnan ki, o qızılların indi qiyməti yoxdur. İstəyirəm ki, o qızılı öyrə məndədir. Lətfənin əlindəki 3 dənə brilliantı görsən, sizə bilən göstərin də nə olar? Allah rəhmət edin, Cavanşir Məmmədov var. O qədər göstərdiyiniz. Ay, Lətfə. Qulağımdakı. Nənədən qalıb olar? Onu nənəm almışdı mənim üçün, rəhmətli nənəm. Onun hədiyəsiydi, bu onun üzüyüydü və ümumiyyətcə çox sevirdi. Özü də qızıl, brilliant əşyalarını və həzmə hədiyə edirdi. Qızıla meyilliyəm. Qızıla bütün xanımlar meyillidir. Bütün qadınlar meyillidir qızıla. Saat-saat bilənlər. Geyimə uyğun daha çox mən adətən taxıram. Biraz da yaş həddindən sonra artır qızıla meyillilik. Hiss edirəm ki, 25-dən sonra. Mən özüm də əvvəl qızıla istifadə eləmədim. Mehinin qolunda gördüyünüz saat düzdür, Rolex-in belə ehtiyacı yoxdur. Eynisini mən Röya xanım bağışladı adı günümüzdə. Originaldır, yəni daha A-klas gedib bağışlamadı. Mən də apardım, onu sattım. Mən də apardım, onu sattım. Valla, sattım onu. Özləri yaxşı qiymətə sattım. 4 il bundan qabaq, 3 il bundan qabaq bağışlamışdı. Hətta burada adama sattım. Getdilər, həyat rejinsi yandı. Üstə onun dükkanı var original. Orada yoxlatdırdım. Sattım, Allah gözümü doydursun. Mən pul neyə yiyecəm? Deyir, niyə taxmırsan onu? Deyirəm, satmışam. Deyir, aha, mən sənə hədiyə verdim ki, satasan onu. Ona görə Röyəxan, bu ildə adı günümdə nəzərinizi çatdırıram. Sizin üçün o... Saatsız əmə. Amma sarı istəmirəm, ağ sevirəm. Sarı çünki hər şeyin olunur. Allah hər birimizin işini avan diləsin. Düşünürəm ki, mənim üçün verilişdə... Doktor, qalma-qalma verilişə gedirsiniz. Sevmirsən. Qalma-qalma nə işin var? Burada rahatsan. Çıxıb mənə bir cavab verəcək. Yəni, məndə o potensial yoxdur, qaydım ona cavab verir. Sana gəldik, başından danışma var. Onun skalyozunu düzəldəsin, füsu, hə? İhtiyacı qalma-qala gələn adamı skalyoz umurunda deyil. Görürsünüz, doktor, ona görə mən ona görə özümü tərifləmirəm, pərfəsində. Sən bax, görürsən, burada sakit oturmuşsan. Yalnız, sən yalnız bizim Zümrüt Bədəlovan verilişində oturun, yalmayın. Özünüzə reyting. Mən orada maaş alıram da, özümə reyting verməliyim. Yəni, buna maaş verməliyim ki, sən dava salasan. Əlbəttə, məsələsi. 10 dənə Allaha qurban, ay Allah sponsorlarıma deyməsin. Bugün 9 dənə sponsorum var. Yeni atalar sözündə bu toyqın Allah sponsorlarımıza dəyməsin. Amin. Amin. Başqa bir işlə də mənim sponsorlarımı zəngbümün gəlməyəcəklər. Bəzən deyir, anti-reklam özlə bir reklamdır da. Məsələn, çox adamlar var ki, onlar elə anti-reklamla onu istəyirlər, valla. İstəyirlər, amma biz onu istəmirik. Sabah inşallah maraqlı qonaqlarımız olacaq. Bugünlük verilişimizin sonuna gəldik. Bugün maraqsız qonaqlarla qarşınızdaydı. Bugün nəri görürəm. Bugün birinci gündür. Samir, mənlə bilir Samir o qədər bezib bu verilişlərdən bəzi qalmaqallardır. Amma Samir də ucaq fikir verir ki, danışmağa ehtiyacı yoxdur. Hə, Samir? Çünki dəyişməyəcək onsuz da. Yoxdur. Məncə, yavaş-yavaş... Yox, sabah... Asla-asla dəyişiləcək hər şey. Yenidən... Haçan? Senzura, efir senzurası məncə bərpa olmalıdır. Və fürsətdən istifadə edir dostumuz Dağıstanın xalq artisti və Respublikamızın əməkdar artisti Ədalət Şükürovun evladının dünən toyu oldu, qız evladının. Allah xoşbəxt edəsin, Allah Teala atalı analı edəsin. Ədalət Şükürovun öz gözəl bir dəstixətli var, hər zaman aktuallığını qoruyur. Biz də buradan
gözəl dostumuzu təbrik edirik. Allah bütün bağları xoşbəxt eləsin. Subayların başına gəlsin. O gün olsun sənin gəlin duvağında mən yola salım. İnşallah. Gedəy qızım. İnşallah o da olar vaxtında. İstəmirsən? Düzündür. Yox, hələ yox. Hələ ki karyeramın üzərində işləyir. Sənə məni işlə, məni işləyir, sənə gedəcəksən. Sən məni işlədiyin gün səhər sənə alacaqlar. İnşallah. Deyəcəyək ki, lazım deyil. Və sonda bizim gözəl lətifəmizə mahnı alaq. Sabah saat 12:00-da görüşmək ümidiyle. Gəl. Amma başımdakiləri qoya bilmədim Nə etdimsə doya bilmədim Sənə düşdüm hansı kinoya bilmədim Oyad məni yenə səhər Notlar gəmli yenə kədər Sənə bənzir hər gəlib gedən Sən mənim sən onlar gəlib gedən Edilirsən bir elə Klinikin baş sponsorluğu, Tarz Mebel, Elnara Canlı Beauty Mərkəzinin xüsusi sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, sonsuzluq uzmanı Olcay Turqut, Qüsursuz Nitq və Psixologiya Mərkəzi, Androloq-Uroloq Elnur Hüseynov, Aid Xaricdə Təhsil Mərkəzi, Safir Cevalari, Tarixin Bir Günü Bitti. Həftə içi 5 gün efirdə, o yenə sizinlə, həm maraq, həm də həcan var onun özündə.